Nərgiz Tibb Mərkəzinin rəhbəri, tibb elmləri doktoru Məlahət Qəhrəmanova ilə vacib sağlamlıq məsələlərini müzakirə edəcəyik. Qaraciyər və ödün funksiyası orqanizm üçün çox önəmlidir. Həzm sistemində iştirak edən öd turşusunun normal ifraz olunmaması təbii ki, bir çox xəstəliklərin yaranmasına səbəb olur ki, bunlardan da başlıcası köp, gəyirmə, ürək bulanma, qəbizliyə meyillilik. Bu kimi hallar olduqda təbii ki, qaraciyərin müalicəsi çox önəmlidir. Bunun üçün Yaşamaq Gözəldir izləməyi unutmayın. Professional həkimlərlə sağlamlığa qovuşun. Hər vaxtınız xeyir olsun. Bu həftəyə olan sonuncu efirimizlə qarşınızdayıq. Bugün studiyamızda qaraciyər, öd və eyni zamanda həzm sistemində yaranan problemlərlə bağlı danışacağıq. Daha çox qaraciyər məsələlərinin üzərində və xəstəliklərin üzərində dayanacağıq. Çünki qaraciyər orqanizmin çox böyük laboratoriyası və orqanizmə çox vacib olan bir orqandır. Onun hər hansı funksiyasının pozulması və nasazlığı orqanizmdə bir çox orqanlarda özünü göstərməyə başlayır və insan ciddi olaraq özünü narahat hiss edir. Yaxşı dərman bitkiləri qaraciyər problemlərində bizim şəfamız ola bilərmi? Doktorumuz birazdan deyəcək. Sualları olan tamaşaçılarımız sizi də eşitməyə hazırıq. Elə ekranda görəcəyiniz nömrələr vasitəsilə bizi yığa bilərsiniz. Öncə doktorumuzun dosyasına bir nəzər salaq, sonra müzakirəmizə başlayaq. Tibb elmləri doktoru, Nərgiz klinikasının direktoru, Azərbaycan Fitoterapevtlər İctimai Birliyinin sədri Məlahət Qəhrəmanova, Bitkilərin Sirli Dünyası kitabının müəllifidir, bir neçə patentə sahibdir. Hepatit B, qaraciyər müdafiə edici, öd qovucu, iltihab əleyhinə dünya patenti 159 ölkə tərəfindən tanınır. Bir çox beynəlxalq forumlar, seminar və simpoziumlarda iştirak edib. 23-dən çox məqaləsi dərc olunub. Türkiyədə Beynəlxalq Altın Göl mükafatına, Koreya Respublikası Əqli Mülkiyyət İdarəsi və Koreya Qadın İxtiraçıları Birliyi tərəfindən qızıl, gümüş, bürünc medallara, Koreya İxtiraçı Qadınlar Beynəlxalq Akademiyasının xüsusi mükafatına layiq görülüb. Azərbaycan Respublikası Patent və Əmtəə Nişanları Mərkəzi tərəfindən ixtiraçılıq sahəsində 5-ci Respublika müsabiqəsinin qalibi, Makedoniyanın Əqli Mülkiyyət İdarəsi, o cümlədən Gürcüstanın Qızıl Runa sərgisinin patent təşkilatı tərəfindən diplomlarla təltif edilib. Saç kökünün bərkidilməsi vasitəsinə görə Vietnam Patent Təşkilatı tərəfindən diploma və xüsusi mükafata layiq görülüb. Avropa Tibb Assosiasiyasının fəxri üzvüdür. Həmin assosiasiyanın fəxri üzvü diplomu və tibbdə rəşadətli xidmətə görə fəxri medalı, İngiltərədə Oxford Birliyinin fəxri professoru diplomu və qızıl medalı, 6 mart 2023-cü ildə isə Prezident İlham Əliyev tərəfindən tərəqqi medalı ilə təltif olunub. Bu il İstanbul şəhərində keçirilən Texnofestdə patentlərinə görə 3 medal qazanıb. Doktor, xoş gəldiniz. Çox sağ olun, təşəkkür edirəm. Doktor, biz bugün qaraciyər xəstəliklərini müzakirə edəcəyik və qaraciyərdə yaranan nasazlığı daha çox önə çıxaracaq. Biz bilirik ki, qaraciyər elə bir orqandır ki, bizim hormonal balansımıza da, qan yaranmaya da, ödün funksiyasının yaxşı olmasına da, həzmə də, vitamin balansına da, yəni nələr yoxdur ki, biz qaraciyərin adını çəkməyək. Bizim qan depomuzdur, bizim vitamin depomuzdur. Yəni qaraciyərin cüzi bir funksiyası pozularsa, biz məsələn hələ bir neçəsini sadaladıq. Təsəvvür edin ki, onun funksiyası 500-dən çoxdur orqanizmdə və qaraciyər hələ də araşdırılır. Belə bir orqandır. Baxın, bugün Ümumdünya Səhiyyə Təşkilatında da qaraciyərin funksiyasının, yəni olan dərmanların, qaraciyərə təsir edici dərmanların yetərli olmadığı söylənilir. Və təbii ki, biz də çox araşdırmalar aparırıq və bir çox, demək olar ki, nəticələrə nəzər yetiririk, elmişlərin gedişatına baxırıq. Qaraciyərin funksiyası həqiqətən də çox böyükdür və burada qaraciyərin xəstələnməsi, belə deyək, demək olar ki, bir çox orqanlarda problemin yaranmasına səbəb olur. Bu yüzden də qaraciyərin funksiyasını nəzərə alaraq, mən çalışacağım ki, bugün bir çox xəstəliklərdə qaraciyərin mühüm rolunu qeyd eləyək və
daha ətraflı məlumat verməyə çalışaq. Qaraciyərin funksiyası siz qeyd etdiyiniz kimi təbii ki, orqanizmə düşən zərərli maddələrin zərərsizləşdirilməsində mühüm rolu var. Həmçinin də biz onu demək istərdik ki, qaraciyərin funksiyası orqanizmin daxili mühitin sabit saxlanmasında çox önəmli yeri var. Və qaraciyərin vitamin deposu olaraq orqanizmin müdafiəsində çox mühüm rolu var. Biz insanlar arasında çox rast gəldiyimiz qəbizlikdir, köpdür, qəyirmədir, ürək bulanmadır, mədə bağırsaq xəstəlikləridir. Bu kimi sözlərə çox tez-tez rast gəlirik. Təbii ki, bunlar bir çox xəstəliklərlə yanaşı gedişli də ola bilər və qaraciyərin funksiyasında olan dəyişikliklik bəzən nəzərə çarpmır. Və insanlar elə düşünür ki, onun qaraciyəri sağlamdır, çünki ağrı vermir, heç vaxt xəstəni narahat etmir, çünki qaraciyərdə sinir olmadığı üçün heç bir narahatçılıq olmayanda xəstələr daha arxain olur. Xroniki hepatitlərdən də danışmaq istərdim ki, xroniki hepatitlər nədir? 6 aydan artıq davam edən soyuq dəymə nəticəsində olan bəzi xəstəliklər, qripdir, viruslardır. Məsələn, bunlar Botkin xəstəliyi hepatitlərdir. Uzun müddət davam edir və qaraciyərdə öz izini qoyur. Bunlar xroniki hepatitlər sayılır ki, bunları da mütləq ciddi nəzərə almaq lazımdır. Bəzən uşaq vaxtı görürsən ki, belə insanlar var ki, sarılıq keçirir. Deyir ki, sarılıq keçirmişəm, uşaq vaxtı keçirmişəm. Qaraciyərlə bağlı heç bir problemim yoxdur. Amma hətta 16-18 yaşında uşaqlarda belə bugün pi infiltrasiyasına rast gəlinir. Burada viruslardır, hepatitlərdir, həmçinin bakteriyalardır, məsələn, qış aylarında olan soyuq dəymələrdir, alkollu içkilərə alidə olan insanlardır ki, ona görə də ən çox bunu kişilərin xəstəliyini kimi Yəni, qaraciyər xəstəliyində daha çox kişilər çox xəstələnir, öddə isə qadınlar nəzərdə tutulur, daha çox rast gəlinir. Buna baxaraq, biz bəzən 16-18 yaşında uşaqlarda belə bu görüntüləri hal-hazırda görürük. Bura qida rejimi, köbut qida rejimi də daxildir, pis vərdişlər, içkidir, narkotik vasitələrdir. Məsələn, həddindən artıq sigaretə alüdə olan insanlardır ki, bunların qaraciyərində daimi yüklənmə müşahidə olunur. Kiçik yaşlarında sarılıq keçirən hər bir kəs, istənilən vaxtda, hər hansı bir halda olur olsun, sarılıq keçirən hər bir kəs mütləq ildə ən azından 2 dəfə müalicə almalıdır. Çünki bu xroniki hepatitlər getdikcə daha kəskin hallara gətirib çıxarır ki, ultrasəs müayinəsi zamanı ən çox rast gəldiyimiz nədir? Pi infiltrasiyası var, kalsinatlar var, qaraciyərdə cüzi böyümə var. Bundan başlanğıcdır. Və get-gedə bu böyümələr artır və fibrozlaşma başlayır ki, sonu da siroza gətirib çıxara bilir. O yüzdən də qaraciyərin qorunması orqanizm üçün önəmlidir. Deyərdim ki, bir çox xəstəliklərdə istənilən dəri xəstəliyində qaraciyərin birbaşa rolu var. Bəzən elə fikirləşirlər ki, uşaqdır. Bunun dərisinin problemi var, irsi faktordur. Qaraciyərin burada nə rolu var? Qaraciyərin rolu çox böyükdür. Əgər qaraciyər orqanizmdə bəzi baxırsınız ki, vitamin çatışmamazlıqları yaranır. Demək, qaraciyərin funksiyası normal deyil ki, o lazım olan deponu yığa bilmir. Qaraciyər vitamin deposunu saxlayan yeganə orqandır. Görürsün, uzun müddət vitaminlər istifadə edən insanlar var. Və məsələn, verilişdən qabaq da gələn bir çox xəstələrdə mən onu müşahidə elədim ki, gəlirlər, heç bir qaraciyərdə deyir, heç nə yoxdur, hər şeyim tərtəmizdir, mən də heç bir narahatçılıq hiss eləmirəm, özümü yaxşı hiss eləyirəm. Amma bəzi minerallardır, vitaminlərdir, baxanda görürük ki, çox aşağıdır və deyir ki, mən uzun müddətdir bunları içirəm. Amma içdiyi sintetik dərman preparatı olduğu üçün qaraciyər onu depo eləmir. Orqanizm onu saxlamır və sintetik dərman preparatlarını ümumiyyətlə qaraciyər toksiki təsiri olduğu üçün qaraciyərə bütün əksər dərman preparatlarında biz rast gəlirik ki, dərman preparatlarının əksəriyyətində yazılır ki, qaraciyərə mənfi təsiri var. Parazitar xəstəliklərdə olan o qurt dərmanlarının özü birbaşa qaraciyərin demək olar ki, funksiyasını, öz təsirini göstərir və bütün dərmanların anotasiyasında bu var.
Biz illər boyu bu qaraciyərin funksiyasından danışırıq, deyirik. Bəzi bax bu pi infiltrasiyasıdır, deyirik qaraciyərdə olan kalsinatlardır, fibrozlaşmalardır. Bunların qarşısını almaq üçün profilaktik müalicələrə üstünlük vermək lazımdır. Profilaktik müalicələr ən çox insanlar detoks ən azı ildə iki dəfə. Həmin o dediyimiz o xroniki hepatitlər, qaraciyərində pi infiltrasiyası olan xəstələr nəinki həddindən artıq dərman preparatlarını qəbul eləmək, düzgün qida rejiminə və orqanizmin detoksuna və o ödün yuyulma proseduru ki deyirik, bu prosedurların aparılması çox önəmlidir. Hı -hı. Baxın, qaraciyərdə olan bütün toksik maddələr zərərsizləşdirilərək öd kisəsinə ötürülür. Hı -hı. Ödün funksiyasında da qaraciyərdə problem yarananda, ödün funksiyasında da problem yaranır ki, o lazım olan, öddə olan həmin o mühtəbiyyatı normal ifraz edə bilmir. Hı -hı. Və bu zaman öd kisəsində qalır və öddə qatlaşmış çöküntülü öd əmələ gəlir. Hı -hı. Və bu öddə yaranan həmin o kalsinatlar get-gedə birləşərək daşa çevrilir. Hı -hı. Və bütün orqanizmin, görün, qaraciyərin funksiyasında nə qədər böyük, məsələn, dəyişikliklər yaranır ki, öd kisəsinin funksiyası nə zaman pozulur? Əgər qaraciyər özü fəaliyyəti normal deyilsə, oradan gələn sarı öd, qızılı rəngdə olan öd kisədə qalaraq tütləşməyə başlayır və kisədən normal ifraz olunmadığı üçün həzimdə iştirak etmir. Həzimdə iştirak etmədiyi üçün təbii ki, bağırsaqlarda köpün yaranmasına, qazın yaranmasına, qəbizliyin yaranmasına gətirib çıxarır. Hətta yaşlı nəsil arasında allergik həssaslığın artmasına, hətta kiçik yaşlı uşaqlarda belə bu allergik həssaslığın artmasına belə gətirib çıxara bilər. Çünki niyə? Çünki öd kisəsində qalan qatlaşmış öd ifraz olunmadığı üçün qanda bilirubinin miqdarı arta bilir. Və gecə tutma şəkilli qaşınmalar başlayır ki, yaşlı nəsil ən çox bundan əziyyət çəkir və dəfələrlə bizə müraciət edən xəstələr arasında biz bunu görürük ki, ümumiyyətlə öd kisəsi olmayan, hətta görürsünüz ki, məsələn, xəstə gəlir, deyir ki, yox, mənim ödüm yoxdur. Hı -hı. Ödün yox olmamağı, o olmamağı özü qaraciyərin yüklənməsinə və o toksik maddələrin daha çox yaranmasına səbəb olur ki, orqanizmdə allergik həssaslıq artır. Hı -hı. Burada ödlük götürülür, amma axar qalır. Axar qaldığı üçün orada yalançı öd əmələ gəlir. Və o yalançı öddə daş da ola bilər, qum da ola bilər, çöküntülər də yığıla bilər. Və bu, yəni, normal bir haldır ki, yəni, bunun vaxtında düzgün müalicəsi getmədikdə xəstələrdə bir çox problemlər də yaranır ki, bunlardan da əsasən biz öd kisəsinin funksiyasını da vurğuluyuruq. Və burada öd kisəsinin funksiyasında yaranan dəyişikliklər təbii ki, bir müddət sonra xroniki qəbizliyə gətirib çıxarır ki, öd kisəsində olan öd duruşu həzimdə iştirak etmədiyi üçün onun tərkibində olan komponentlər həzmi yaxşılaşdırır. Və o həzimdə olmadıqda bağırsaqlarda durğunluq yaranır, peristaltika zəifləyir. Bəzən elə insanlar var ki, tək öd kisəsinin funksiyasından yanaşır, tənbəl bağırsaq da olur. Və bəzən uşaqlar olsun, böyüklər olsun, diskineziyası olan xəstələr öd kisəsinin durğunluğundan başqa. Diskineziya olan xəstələrdə də ödün funksiyası pozulduqda təbii ki, daha çox problemlərlə xəstə üzləşir ki, bunlarda da ən çox allergik reaksiyaların olması müşahidə olunur ki, övrələrin, həddindən artıq qaşınma, dəridə olur, şişkinlik, dəridə köpəşmələr, tez-tez qaşınmalar, bəzən bunlar ən çox gecələr başlayır. Niyə? İnsanlarda biz bilirik ki, tək məsələn, öd kisəsinin funksiyası da olan problem deyil, parazitləri də burada nəzərdən qaçırmaq olmaz ki, lambliozu olan insanlarda, lambliozu olan xəstələrdə də bu saydığımız əlamətlərin mövcuddur və olması mümkündür. Bəzən insanlar uzun müddət gedir qəbizlik olduqda, dərisində problem olduqda, bəzən sağ qabırğa altı nahiyyədə ağrı olduqda, sancı olduqda gedirlər çox vaxt bunlar əksər insanlar mədə-bağırsaq problemindən uğraşmağa başlayır. Olur, bəzən görürsən, yanaşı gedişli də ola bilər ki, mədədə səpqilər var, qızartı var, qastrit var, mədə xorası var. Hər hansı halda olur olsun,
ödün funksiyası nəzərə alınmalıdır. Qara ciyərin funksiyası nəzərə alınmalıdır. Əgər bunu sistematik bir-birindən bağlı müalicə aparmadıqda, bəzən bu xəstələrdə uzun müddət müalicə etmək məcburiyyətində qalırlar. Adi xroniki qastritləri götürək və 12 barmaq bağırsağın xorası. Burada o qədər sıx bunlar bir-biri ilə bağlıdır ki, özəm 12 barmaq bağırsağın xorası yeni yetmələrdə 16-18 yaş, uşaqlarda 20-25 yaşda bəzən stresdən, depresiyalardan, bəzən həddindən artıq gərginlikdən, streslərdən bu 12 barmaq bağırsağın xorası kəskinləşir və yarana bilir. Burada da ödün funksiyası normal olmadıqda, təbii ki, öd də yaxşı süzmədikdə, belə xəstələrdə endoskopik müayinə zamanı bir çox problemlər bulbit deyərək, məsələn, çox diagnozlar, məsələn, müzakirə olunan bir mövzulardan biridir. Aşkarlanır ki, xəstə daimi mədə bağırsaq məcburiyyətində qalır ki, müalicə edir. Amma ödün funksiyası nəzərə alınmadıqda orada sağalma gecikir və bəzən də heç uzun müddət sağalma mümkün olmur. Qastritlərdə də həmçin. Məsələn, yeni yetmələr arasında bugün tələbələr arasında deyək, gərgin iş rejimi olan insanlar uzun müddət kompüter arxasında oturur, oturaq həyat tərzi, oturaq durğun həyat tərzi keçirən insanlarda həmi mədə bağırsaq problemi, həmi qəbizlik, həmi peristaltikanın zəifləməsi, öd kisəsinin funksiyasının pozulması, durğunluğun yaranması müşahidə oluna bilir. Yəni, bu bizim həyat tərzimizdir. Amma bunları nəzərə alaraq müalicə düzgün aparlarsa, tam effektiv nəticə almaq olur. Bayaq mən parazitlərə toxundum. Bunu, məsələn, hər dəfə vurğulayırıq. Mədə bağırsaq sistemi xəstəliklərində lambilozlar başlıca yer tutur. Blastosisti başlıca yer tutur. Məsələn, xəstələr bugün nəcis analizi verməkdən çox çəkinirlər. Onu özlərinə bir, yəni, çətin bir proses kimi düşünürlər. Amma mütləq nəcis analizi verməlidir. Burada mədəaltı vəzifədə həzm olunmuş, olunmamış qidalar da, ödün funksiyasından da, həmçində mədə bağırsaq sistemindən demək olar ki, nəcis müayinəsi tam xəbər verir. Həmçinin də onu qeyd etmək istərdim ki, mən çox klinikalardan fərqli olaraq klinikamızda, laboratoriyada bir 4 həkimin çalışması. Klinikamız, məsələn, yetəri qədər böyük deyil, amma ona baxmayaraq mən laborator həkimlərə daha çox üstünlük verirəm. Niyə? Çünki laborator müayinələr, məsələn, nəcis analizinin düzgün baxılması, bakterioloji analizin düzgün aparılması bu mədə bağırsaq xəstəliklərində çox önəmlidir. Kliniki analizlərin düzgün nəticələri həkimin işini asanlaşdırır. Təbii ki. Müalicənin demək olar ki, tam yarısı hesab olunur. Bəli. Ona görə laborator analizlərdə nəcis analizi verməkdən valideynlər çəkinməməlidir. Hər geçsələr də birinci növbədə nəcisin analizini aparmalıdırlar. Çünki biz hər dəfə xəstəyə deyəndə deyir ki, həftə ilə uşaq bayra çıxmır, 3 gün çıxmır, 5 gün. Onu birə daha çox problemə çevirirlər. Amma nəcis analizində uşaqlarda çox önəmlidir. Həmi parazitlərin aşkarlanmasında, həmi bakteriyaların, infeksiyalarda çox önəmlidir ki, nəcis analizi verilsin. Və burada qaraciyərin funksiyasını, ödün funksiyasından danışırıqsa, mən parazitləri mütləq vurğulayıram. Exnokoklar bilirik ki, qaraciyərdə ən çox rast gəlinən qurt növləridir. Amma askaritlər də qapı venasına qədər gələ bilir. Və orada da askaritlər hətta tıxac olaraq, bəzən görsən, xəstənin gözünün içində sarılıq var. Amma uzun müddət, məsələn, müayinə olunur, deyir, qaraciyərimdə heç nə yoxdur, mədə bağırsağımda heç nə yoxdur. Amma bəzi insanlarda gözün içindəki o sarılıq bəzən askaridin öd yollarında, öd axarında olması, hətta lambulyanın olması belə seliyin miqdarı artdıqca qapı venasında əgər askarid yumurtaları orada inkişaf edərsə, bu sarılıq əlamətlərini verə bilir. Güclü allergik reaksiya verə bilir. Bəzən xəstələr uzun müddət allergik, niyə vurğulayıram? Bizdə allergik şöbə çox effektiv. Yəni, bilirsiniz ki, bizdə professor Lalə xanım Allah verdiyə hal-hazırda xəstələri qəbul eləyir və allergik panellərin, allergik testlərin
tam effektiv, mesela bütün en diyelim ki müasir paneller bizim klinikamızda mövcuddur. Ama bunu niye vurguluyorum? Bazen hastalar uzun müddet alergiyadan eziyet çekirler. Ama o alergik müalicenin dəqiq araştırmadan apardıkta onun neticesi istənilən kimi olmur ve hasta uzun müddet antihistamin derman preparatları istifadə eləmək məcburiyyətində kalır. Ama orada eğer parazit varsa, qaraciyərdə problem varsa, ödde problem varsa, mədədə refluksun özü belə, zobun özündən belə allergik hassaslığı artabilir. Ve bunları nəzərə alarak bizim klinikamızda aparılan müalicələr, allergik testler çok effektiv nəticə verir. Ve allergik reaksiyaların dəqiq aşkarlanması, hansı səbəbdən allergiyanın yaranmasını aşkarladıktan sonra daha effektiv nəticə almaq mümkündür. Hatta helikobakterinin özü belə həmin allergik hassaslığı artıra bilər. Bu cavanlarda, yeni yetmələrdə, gənc nəsildə daha çox rast gəlirik. Helikobakteri çox vaxt zondlama ilə, endoskopik müayinə ilə götürürlər. Amma klinikamızda hal-hazırda helikobakterinin nəfəs testi ilə yoxlanılması uretestlə çox effektiv aparılır ki, bu da xəstə heç bir narahatçılıq olmadan rahatlıkla nəfəs testi vasitəsilə o bakteriyanı aşkarlaya bilir və mədədə olan o helikobakterinin özünün kəskin allergik reaksiya verməsi belə mümkündür. Doktor, məsələn, o mədə mikrobiyla bağlı deyirlər ki, dünyada ən azı bir 90% əhalidə var. Bəli. Amma bu o deməkdir ki, məsələn, 90% əhalinin hər birini narahat eləyirmi əslində o bakteriya, yoxsa hər də başqa cür təsiri var? Bəzən çox gözəl bir sualdır. Bəzən xəstələr uzun müddət heç bir şikayəti olmur. Uzun müddət bu davam edir. Orqanizmin immun sisteminin normal olması, orqanizmdə öz gücünə bağlı olaraq müəyyən müddət narazılıq olmur. Xəstədə heç bir reaksiya olmur, heç bir əlamət olaraq özünü büruzə verməyə bilər. Amma hər hansı bir soyuq dəymə, hər hansı bir virus nəticəsində xəstədə immun sistem zəifləyərsə, xəstə biraz özünü narahat hiss eləyərsə, o bakteriyalar, o infeksiyalar, o viruslar təbii ki aktivləşir. Adicə gepatit C-ni götürək, gepatit B-ni götürək. Bu gepatitlərin özündə də müəyyən remisiya olur, sağalma devri olur. Xəstə deyir ki, mən gepatitdən sağaldım. Orada heç bir sağalmadan söhbət getmir. Sadəcə immun sistem normal olduğu üçün müəyyən göstəricilər yenə bilir və həmin müddətdə, müəyyən müddətdən sonra yenə aşkarlana bilir. Qısa bir fasilə sonrasında müzakirəmizi davam edəcəyik. Suallar onlar ekrandakı nömrələr vasitəsilə əlaqə saxlaya bilərlər. Müzakirəmizi davam edirik. Qaraciyər xəstəliklərindən başladıq və müzakirəmizin axarında mədə mikrobuna qədər fikirlərimizi gətirdik. Çünki bir-biri ilə əlaqəlidir. Ümumiyyətlə, doktor, həzm deyəndə niyəsə insanlar sırf mədəni və bağırsağı düşünürlər. Bəli. Və hətta yalnız mədə mərkəzdədir onlar üçün. Yəni burada məsələn qaraciyər yaddan çıxır, öd yaddan çıxır, mədə altı vəzi yaddan çıxır. Bəli. Təbii ki, mədə altı vəzdə, əgər baxın, əksər xəstələrdə kalikuloz xolisistit, daşlı xolisistit olan zaman təbii ki, burada mədəaltı vəz zərər görür. Elə insanlar var ki, mədəaltı vəzi dediniz, ona görə istəyirəm, qısa da olsa burada vurğulayım. Əgər hər hansı bir insanda daş problemi varsa, ödün daş problemi varsa, təbii ki, burada mədəaltı vəz birinci zərər görür. Çünki uzun müddət kisə dolu daşla gəzən insanlarda get-gedə mədə altı vəzdə burada xroniki pankreatitin yaranması müşahidə olunur ki, bəzən insanlar onu fərqinə o qədər varmır. Amma öd kisəsi götürüldükdən sonra belə onlar əziyyət çəkir. Niyə? Çünki mədə altı vəz artıq zərər görür. Və mədə altı vəzi müalicəsində çox diqqətli olmaq lazımdır və bilirəm ki, çox insanlar buna çox dırnaq arası baxırlar. Çox vaxt mədə altı vəzin, məsələn, ultrasəs müayinəsi zamanı orada o exogenliyin artması, orada məsələn, bərkimələrin olması, onu çox vaxt deyirlər ki, o hamıda var.
Ama fikirləşmirlər ki, orada ödün funksiyası pozulan zaman en çok zarar gören organlardan biri de mədə altı vəzi. Çünkü öd yaxşı ifraz olunmayanda mədə altı vəzdə kalan öd qalığı get-gedə kroniki pankreatitlərdə və mədə altı vəzdə biraz problemleri yaranmasına səbəb olur. Və bayaq vurğuladıq ki, yeniyetmələrdə daha çox gastritə və 12 barmaq bağırsağın xorasına rast gəlinir. Bunlar vaxtında, anında düzgün malicə almadıqda, təbii ki, sonradan bu xəstələrdə daha çox başqa problemlərlə üzləşirlər. İlk öncə mədə bağırsaqda, əgər peristaltika zəifləyirsə, kompüter arxasında oturan, bari yeməklərindən daha çox istifadə edən, kobud qida istifadə edən insanlarda çox vaxt, təbii ki, burada mədə də zərər görür, öd kisəsi də zərər görür və bağırsaqların funksiyası pozulur. Bağırsaqlarda olan peristaltikanın zəifləməsi, durğunluq, təbii ki, get-gedə qəbizliyə gətirib çıxarır ki, qəbizliyi mən həmişə daha geniş danışmaq istəyərəm. Buyurun. Qəbizlik uzun müddət nəcis kütləsi tam orqanizmdən xaric olmursa, baxın, həmin o toksiki maddələr, zərərli maddələr təkrar qana sorulur, həm qaraciyəri yüklür, həm öd kisəsini yüklür və dəridə yaranan problemlərin, deyərdim ki, bir 80%-ı məhz bağırsaqlarla bağlıdır. Tullantılar orqanizmə geri qayıdır. Əgər həzm sistemi normal deyilsə, qəbizliyi olan insanların dərisində o boğunuqluq, o tutqunluq, ödün də funksiyası, bağırsaqların işləməməsi, bunlar hamısı bir-birindən sıx əlaqəlidir. Ona görə də həmin o toksik maddələr orqanizmdən xaric olmadığı üçün hətta insanın ikinci beyni adlandırırlar bağırsaqları. Bağırsaqların təmiz olması, dərinin sağlam olması, zehnin yaxşı inkişafı, allergik həssaslığın azalmasında çox-çox mühüm rolu var. Əgər bir uşaqda qəbizlik varsa, ona valideyn, istər asmatiklər olsun, istər dəri xəstəliklər olsun, istər mədə bağırsaq sinir sistemi xəstəlikləri olsun, birbaşa bağırsaqların rolu var ki, mütləq bağırsaqların normal fəaliyyətini bərpa eləmək lazımdır. Doktor, izləyicimizdən çox maraqlı bir sual var sizə. Deyir ki, insanlar deyir 70-li, 80-li yaşlarında həzmimdə problem var deyib, deyir, həkimlərə müraciət eləyəndə doktorlar bunu yaşın üstünə yıxırlar. Və deyir, insanları müalicə eləmək hətta istəmirlər ki, yaşa görədir. Deyir, doktor zəhmət olmasa buna bir aydınlıq gətirsin. Yo, yaşla gəlibsə müalicə olunmurmu? Yox, yaş olanda nabarot. Tam əksinə, onlara daha çox qayğı göstərib, onlara daha çox diqqətli olmaq lazımdır. Niyə görə? Onlar düzdür, oturaq həyat tərzi keçirir, durğun həyat tərzi keçirir. Onlara daha yaxşı təbii vasitələrlə tövsiyələr daha yaxşı olardı. Bəzən elə xəstələr bizdə çox olur. Gəlirlər, ya gəlin gətirir, ya qızı gətirir, hansısa evladınla gəlirlər. 70 yaşda olur, 80 yaşda olur, hətta 90 yaşda olur. Elə gözəl özünü gümrah hiss eləyən 90 yaşında xəstələrimiz var. 87 yaşında. Amma mən həmişə ona diqqət yetirirəm. O xəstələr ki, o yaşlı nəsil ki, özünü gümrah rahat hiss eləyir, onların heç vaxt həzmində problemi olmur. Həzm prosesində problem olarsa, nabarot, əksinə tam qayğını onun üzərində qurmalısınız ki, həzmi yaxşılaşdırmaq. Çox gözəl təbii qida vasitələri var. Çox təbii gəzintilərlə, onların o durğun həyat tarzını, bəzən elə yaşlı xəstələr var ki, ayağında problem olur, onlara gəzmək çox olmaz, varikoz xəstəliyi olanlar var. Bəzən şəkər xəstələri olur ki, gəlirlər yaşlı nəsil arasında, deyirlər ki, mən çox yol yeriyə bilmirəm, bəzən ürəyində istent olur. Mən onlara hətta marşrut təyin eləyirəm ki, siz bu cür marşrutla gəzməlisiniz və o durğun həyat tərzindən çıxmalısınız. Niyə görə? Baxın, əgər bir yaşlı nəsilə biz desək ki, yox, sən elə belə olmalısan, o nə qədər oturacaq, nə qədər dərmanları içib gedəcək, çox oturaq həyat tərzi keçirəcəksə, o bağırsaqlar işləməyəcək. Hətta, məsələn, elə xəstə kolyaskada olan, məsələn, yeriyə bilməyən xəstələr var ki, hətta mən onlara tövsiyə eləyirəm ki, adi bir
Fanta şişesi, bir butulka. Aha. Onun içerisini qumla doldur. Onu ayağının altında hərəkət elətdirməlisən ki, bağırsaqların fəaliyyəti olmalıdır. Yaşlı nəslə daha çox qayğı göstərmək hər birimizin borcudur. Onu yaşın üstünə ataraq, müalicə olunmur deyərək eləyəndə biz özümüz bir günah eləmiş oluruq. Onlara kömək eləmək əsas məqsəd düzgün qida rejimi, düzgün o marşrut dediyim nədir? Məsələn, mən buradan onu açıqlayayım ki, hər kəs eşitsin. Biz Sovetlər dövründə ürək xəstələrinə Kislovodskda başqa orada olan şeylərdə bəli marşrutlar var idi. Bu nədir? Bugün məsələn 5 addım atmalısan. Sabah 10 addım atacaqsan. 2-3 gün bir 10 addımla davam eləyəcəksən. Ondan sonra bir 15 addım atacaqsan. Bugün o binanın yanına qədər gedəcəksən. Yorulmaq olmaz. Otur, dincəl, amma get. Sabah o biri binaya qədər gedəcəksən. Amma yorulma, arada otur, yenə get. Bu marşrutla o mədə-bağırsaq sisteminin hərəkətini bərpa eləmək lazımdır. Qan devranını bərpa eləmək lazımdır. Bir şeyin bitişməsi üçün, Allah rəhmət eləsin hamıya, mən burada anama rəhmət oxuyuram. O qədər gözəl bu təbabəti Loğman idi. Onun özü universitetin tarixini qutarmışdı. Onun sahəsi yüngül sənaye idi. Amma Sovetlər dağlarından sonra loğmanlıq elədi. Amma o qədər gözəl izah eləyirdi həyatı ki. Bu şeyləri belə bir izahı var idi. Deyirdi, bir şey ayaq sınanda, kiminsə bir qıçı sınanda, bir qolu sınanda onu gipsə qoyurlar ki, bitişsin. Yox. İnsan nə qədər oturursa, bütün orqanlarını elə presləyir. Qan devranı, hərəkət, həyat tərzi onunla bağlıdır. İnsanlar, görürsünüz, hansısa rayonda deyirlər 90 yaşında, 80 yaşında, 120 yaşında insan var. Baxın, onlar hərəkətli insanlardır. Həqiqətən. Qoy, biraz mövzudan kənar da olsa, bir gülmə olmasın, amma bir qatqı kimi deyirəm bunu. Bizim yaşlı nəsil çölə bayra çıxmır. Evdə oturmağa daha çox üstünlük verir. Oturacaq, gəlindən işi var, oğulundan işi var, nəvə ilə işi var. Bütün günü evdə oturur, ancaq özünü yorur. Biz xarici ölkələrə gedəndə belə dəhşətə gəlirik ki, yaşlı insanlar hamısı dəniz kənarında, hamısı istirahətdə, o qədər başqa ölkələrdən gəlirlər asayla, yaşlı, ikisi qoşulub bir-birinə gəzir. Bizim yaşlılar yaşlaşanda evdən çıxmır. Doktor, həm də bizdə qəribə bir yanaşma var dediyiniz, o məsələn, əsası varsa, mənim əsamı heç kim görməsin deyib evdən çölə çıxmırlar. Niyə görməsin yəni? Bizim yaşlı nəsil gəzintiyə üstünlük vermir. Biz yaşlandıqca daha evdə oturmağa, ən çox evdə oturmağa üstünlük verir və bu bunu mən qəbul edirəm. Mən gələn xəstələrimizə mən bu tövsiyələri verirəm. Evdə oturub, özünə səbləşdirib, kiminsə hər şeyini izləməkdənsə, çıx get parkda, təmiz havada. Ən azından yarım saat, yarım saat gəzməyə çalışın. İnsan sağlamlığı onun hərəkətindən, onun davranışından, onun qidasından asılıdır. Yaşlı nəsil üçün nə lazımdır? Özünə baxmaq. Bugün işləmirsiniz, heç yerə getmirsiniz. Evdə oturub, yorğan döşəkdə uzanmaq, sağalmaq deyil. Boş-boş ovucu ilə dərmanı içmək sağlamlıq deyil. Mən xəstələrə də deyirəm, əgər sən normal qidalanmırsansa, sənin içdiyin o dərmanlar səni sağaltmayacaq. Sənin düzgün qida rejimin olmalıdır, hərəkətin olmalıdır və gözəl monelin, abı-havan olmalıdır. Biz də özümüzü stresə salırıq, evə qapanırıq, yorğan döşəyə pərçim olurlar və heç yerə çıxar. Elə insanlar var ki, məsələn, onlar gəzə də bilər, özünü sağalda da bilər. İnsan bütün xəstəlikləri özü yaradır. Var ağır xəstəliklər, demirəm. Amma elə insanlar var ki, baxırsan müayinələrdə 15 yaşında insandan da belə sağlamdır. Amma xəstəyəm deyib, bütün günü oğul, qız, hər kəs buna baxmalıdır. İnsanların sağlam həyat tərzi, sağlam rejimi onun hər şeyindən önəmlidir. Doktor, inanın ki, bunların hər birinin başında sağlam düşüncə gəlir.
sağlam düşünce çünkü o kadar önemlidir. Yani o sağlam düşünce o kadar önemlidir. Eğer bir insanın sağlam düşüncesi varsa doktor dediklerinizin hiçbiri olmaz. Yani sağlam düşünen insan bunları anlamalıdır. Bakın bazen de insanlar adi bir sözden strese girir. Hı hı. Adi bir kelime. Bak gel özümüzden götürek. Gidek harasa. Hı hı. Kimse sizden bir hoş söz dese hoş avran olacak. Hı hı. Kimse sana dese ki vay ne gün desen. Belə de, ay problem, başlayacaksan haradasa içində narahatçılıq. Bunu inkar eləmək mümkün deyil. Yəni insanlar ən çox həkimə müraciət edən yaşlı nəsildir deyirlər də. Yaşlı nəslində düzgün, məsələn araşdıranda baxırsan, bütün günü evdə oturur, bütün günü dərman içir, qida rejimi normal deyil. Sağlam qida deyəndə biz demirik ki, bu saat məsələn təzyiqi olan var, bayağı dediğimiz kimi ürək əməliyyatı keçirən insanlar var. Ama bunlar her bir insana oksigen önemlidir. Her birimiz oksigenle qidalanırıq. Ev şəraitinde olan insanla daimi təmiz havada olan insan arasında baxın, o dediğiniz düşüncədə də, o dediğimiz her bir şeydə də, qidada da, sağlamlığımızda da çok büyük rolu var. Eğer bir insan sağlam olmak istəyirsə, mən dəfələrlə belə yaşlı adamlar görürəm. Məsələn, dünən gəlib, yaşlı insandı. 87 yaşı var. Burada indi şey eləmək istəmirəm. Uzun müddət yaxşı işləyib, çox qabaqçıl xanımdır. Deyir ki, məndə ət xalları əmələ gəlib, dərimdə qara ləkələr var. Mən bunları istəmirəm olsun. Mən də başa düşürəm. 80 yaşı var burada, qaraciyərində rolu var şeydə. Amma xanım o qədər həyat eşqi var ki, mən deyir gəzintilərim var, normal qidalanıram, gəzirəm. O gümrahlıqla özünü saxlayır. Bəli. Hər bir yaşlı nəsilə dərmanlardan çox onların düzgün həyat tərzi və qida rejimi önəmlidir. Doktor, elə dediyiniz kimi mən də bir çox yaşlı xanım tanıyıram və çox da baxımlı bir xanım. İnanın, əslində, çox vaxt bunu deyən kim insanlar maddiyyat deyib dururlar. İnanın, burada maddiyyat gəzintiyə maddiyyatın nə dəxli var? Heç bir rolu yoxdur. Mənim o dediyim, məsələn, insan nə lüks həyatın bir xanımı deyil, nə özü işləmir, sadəcə sadə pensiyonerdir, sadə bir vətəndaşdır. Doktor, şəkərli diabetdən əziyyət çəkir. 90-dan çox yaşı var xanımın. Allah ömür versin. Amma inanın, doktor, heç hiss eləməzsiniz ki, o insanın 90-dan çox yaşı var və onun şəkərli diabeti var. Sizin də süfrədə oturacaq, elə gözəl qayda qanunla hər şeyi yiyəcək ki, hamı ona belə baxır ki, sən hər şeyi yiyirsən, axı şəkərli diabetsən, deyir, mən normamı bilirəm, nəyi nə qədər yiyəcəm. Bəli, i̇nanın, çox doğru. İnanın, eləyir, mənim gəzintimin vaxtıdır, örpəyini atacaq başına gedəcək gəzməyinə. O qədər yəni özünə o rejim seçib ki, gözəl, gözəl bir rejim. Hər şeyi yeməmək, hər şeydən məhrum olmaq sağlamlıq deyil. Bəli. İnsan o vitamin balansını istər yaşlı nəsil, istər uşaq, istər qoca, bəli, hər kəsdə o qida rejimi normal olmalıdır. Doktor, ovuz içini keçməməsi, vitamin, norması, bəli, norması önəmlidir. Normasında, bu bir. İkincisi də minerallar, vitaminlər bizim həyatımızda çox mühüm rolu var. Mən həmişə deyirəm, sovetlər devrində bizim kaloraj var idi ki, orqanizm gündə nə qədər vitamin qəbul eləməlidir. Mm-hmm. Hər kəsin çəkisinə, boyuna görə, yaşına görə o hesablanırdı. Mm-hmm. Ki bizim gündəlik tələbatımız, məsələn, ödəməlidir, vitamin deyə nə qədərdir? Yəni. Bugün mənim vitamin balansım, məsələn, bilirəm ki, D vitaminidir, A vitaminidir, Y vitaminidir, kalsidir, magnididir. Yaşlı nəsil gəlir, hələ kalsisinin miqdarını bilmir. Amma sümü ağrılarından, başqa narahatçılıqlardan əziyyət çəkir. D vitaminini bu gün bütün dünya deyir. D vitamini önəmlidir. D vitamininin də öz normasında içmək, öz həddində içmək daha yaxşıdır. Və immunomodulator kimi biz deyirik ki, vitamin D-ni qəbul eləməlidir. Əksər insanlarda aşağı çıxır. Hətta qəbul eləyir də, bunu tək dərmanı içmək, tək günləşdən deyil. Burada düzgün qida rejimi önəmlidir. Mən təbii vasitələrdən olan, məsələn, qaraciyər üçün bugün ən çox tərkibində selen olan, daha çox qaraciyəri dəstəkləyən rastaropşa, alaqanqal bitkisi. Alaqanqal bitkisi bugün dünyanın bütün qaraciyər dərmanlarının əsas formuludur. Yox, bu da bizim Azərbaycanda çox var və önəmlidir. Bu, faydalı məsləhətlərə keçək. Faydalı məsləhətlərdən də biraz deyim.
gedirik, C vitamini vururlar. Rayonlarda daha çox dəbdədir sistem vurmaq, vitamin C, glikoza, bir iki dənə indi adlarını çəkməyim. Bir iki vitamin. Hə, vitaminləri vururlar həyat rayon. Bunu niyə vurursan? Sənin həyatində çox gözəl şərait var. İtburnu siropu əvvəllər də var idi. Bunu həyatdə, kollarda olan dağlıq meşə. Bugün Azərbaycanın o qədər zəngin florası var. O qədər gözəl təbiətimiz var. Düzdür, çox şeylər həyətlərdə gübrələrlə, zadlarla əkilir. Amma meşələrimizə baxın, nə qədər gözəl fıstıq, o balaca semiçka kimi Bəli. Olan. Məsələn, biz uşaq vaxtı olanda bizim əslimiz tozdu da, orada yanıqlıdan onu kisə ilə gətirirdilər. Çox da dadlı olur o. Aha, baxın, onların tərkibində olan çink, deyim ki, sizə heç nə də yoxdur. Qozun tərkibində olan omega 3, gedir omega 3 alır uşağa içirdilər. Gündə 3-5 dənə təzə qozun vaxtıdır. Uşağına yedizdir. O bəs edir. O da sənə bəs eləyər. Yəni gündəlik balans. Bugün əgər hər meyvəni, hər yetişən bitkini, hər yetişən bir nədir, dilə meyvəni bugün vaxtında biz depo eləyə biliriksə, O yetərlidir. O yetərli olur. Doktor, biz zamanda yadımda da yaşamaq gözəldir də, doktorlarımızdan biri bizə məsləhət görmüşdü ki, qozun tərkibində olan omega 3 ilə bağlı, yəni insanları çağırış etmək üçün demişdi ki, belə bir başlıq qoyaq verilişə ki, qoz yiyən kişinin evində dava düşməz. Çox qəşəng sözdür. Bunu insanlar tamam başqa yerlərə yozmuşdular, hələ nələr yazan insanlar. Halbuki məqsəd ondaydı ki, yəni insanlar nə qədər qozu düz qəbul eləyərsə, əsəblər sakitləşməsi üçün də önəmliymiş. Yəni bəli. O qıcıq insanlar Baxın, ki var, hər şey əsəbləşən. Sinir sistemində də omega 3-ün rolu bəli. Var. Ələ mən keçən verilişlərdə də deyirəm, tərpətöyün bitkisi. Tərpətöyün bitkisinin tərkibində yeganə bitkidir ki, omega 3 var. Bəli. Mən bunu dəfələrlə deyirəm. Vitamin C balansını almaq üçün itburnunun siropu. Bəli. Çox gözəl təbii vasitədir. Çox da dadlı olur. Dəri üçün də çox effektlidir. Onun detoksda da çox gözəl təsiri var. Baxın, fındığın tərkibində maqni daha çoxdur. Badamın tərkibində çink daha çoxdur. Küncütün tərkibində çink var. Doktor, inanırsınızmı mənə qəribə gələn nədir? Həmişə doktorlar deyəndən sonra ki, insanın bədəninin tələb etdiyi qidalar onda çatışmayan maddələrdir. Siz təsəllüyün bir neçə dəfə analizlər vermişdim. Yəni, qanla analizlərdəki görək nə çatışır, nə çatışmır. Siz təsəllüyün çox da qəribə gəldi mənə ki, ürəyim nəyi çəkirsə, onlar çatışmırmış məndə. Orqanizm necə Bəli. Tanıyır ki, məsələn, nəyi yemədi, kim məsələn Bəli. Kələm sevir, kim məsələn başqa bir tərəvəz sevir, göyərti sevir. Orqanizm çağırır sanki onu ki, məndə o çatışmır. Bax, adicə kələm dediniz, indi mən sizə bir söz deyim. Kələmin üstündə olan yaşıl qabığı olur ki, onu qırıb atırlar da. Bax, mədə bağırsaq üçün çox effektiv təsirə malikdir. Sadəcə onun 2-3 yarpağını qaynadır. Ən çox tulladığımız nahiyəsə. Fəsildən sonra devam edək. Müzakirəmizə devam edirik. Fasilədən öncə doktorumuzun dediyi söz diqqətimdən yayılmadı. Biz adətən məsələn dolmaları sevirik. Yaxı bizim millət dadlı yeməyi sevir. Kəlim dolmasını bişirəndə məsələn üstdə olan o qabıqlar ki var, doktor deyir üstdən olan 2-3 dənəsi yaşıl gördüklərimiz. Həmişə bunu atırıq adətən üst yarpaqlarıdır deyə. Həm təbiətlə yəni əlaqəsi olduğu üçün, həm çöldə qaldığı üçün. Onun tərkibində kalidə çoxdur. Çox effektiv mədə bağırsaq üçün. Çox effektiv təsirə malikdir. Onu istifadə edən hər bir kəs, mədəsində problemi olan hər bir kəs onu istifadə eləyə bilər. Biz danışırıq ki, məsələn, qozdur, fındıqdır, badamdır, quru meyvələr. Quru meyvələrin o qədər effektiv təsiri var. Məsələn, çox insanlar, ürək problemi olanlar, məsələn, adlarını çəkmirəm, gedirlər, məsələn, bəzi dərmanları alırlar, istifadə edirlər. Ən çox da, məsələn, sidik qovucu içən insanlar. Ki, o bədəndən kalini xaric elədiyi üçün bəzi yanaşı tabletlər yazırlar. Baxın, hər bir içilən tabletkaların təbii vasitəsi var. Kali aratat ən çox əriyin tərkibindədir. Niyə deyirlər ürəyi xəstə olan ərik yiyin, quru ərik daha yaxşıdır. Quru meyvələrin tərkibində olan O maddələr, minerallar, məsələn, svejisi təzə meyvədə Kəvi. Yoxdur. Aa. Təzədə olan, meyvələrdə olan balans
quruyudan fərqlidir. O quru durmuş meyvələrdə, bəli, quruların tərkibində olan minerallar bəzən daha çox zəngin olur. Ərikdir, qara gəbalıdır. Bax, məsələn, qara gəbalını istifadə edən bəzi xəstələr var ki, qəbizlikdə onu istifadə edirlər. Onun tərkibində olan zəngin kalsi tərkibində olan magni, bunlar. Magni çatışmayan xəstədə qəbizliyə meyillilik daha çoxdur. Kalsisi olmayan xəstələrdə bağırsaqlarda sorulma prosesi normal deyil. Mən, məsələn, qaraciyərdən, ötdən, mədə bağırsaqdan bunlardan danışıram. Görsən, bir xəstə gəlir, deyir ki, məndə ürək bulanma var, baş ağrı var, qəbizlik var, özümü çox halsız hiss eləyirəm, yuxudan dururam, əzginəm, yorğunam, heç vaxt çox yuxu basır məni. Bunların hamısı nədən irəli gəlir? Demək, daxildə gedən hər hansı bir çatışmamazlıqdan xəbər verir. Orqanizmdə olan bu əlamətlər bir çox xəstəliklərlə yanaşı gedişli ola bilər. Bu, mədə bağırsaqda da ola bilər, öddə də ola bilər, qan devranı yaxşı olmayan, beyin qan devranı normal olmayan, astrixandrozu olan insanlarda da bu əlamətlər, o yuxu basma, halsızlıq, yorğunluq, bunlar bir çox xəstəliklərdə olur. Amma xəstə müayənəyə gedir, nəyisə yoxluyur. Deyir ki, yox, mən getdim qaraciyər ödümü yoxlatdım, məndə hər şey normaldır. Bir dərə nəyisə yoxluyursa, deyir hər şey. Amma bu mineralların çatışmamazlığı, bu vitamin çatışmamazlığı özü belə həmin xəstəliklərin həm yaranmasına, həmçinin də orqanizmin normal fəaliyyətinin olmasına gətirib çıxarır. Get-gedə, bax, bu yığılan, o orqanizmdə olan çatışmamazlıqlar bir çox xəstəliklərə gətirib çıxarır. Məsələn, D vitamininin özü bəzən deyirlər ki, vitamin yox, hormondur. Çünki immunomodulyatordur və orqanizmdə immun sistemin bərpasına, bütün allergiyası olan xəstələrin əksəriyyətində vitamin D aşağı olur. Niyə? İmmun sistem zəif olduğu üçün. Belə orada o qədər incəliklər var ki, mən quru meyvələrdir, məsələn, bir də ən çox bizdə paxlalı qidaları az tükədirlər. Məsələn, mərcini İndi bir az son illərdə mərciyə üstünlük verildi. Məsələn, paxlalı qidalar nəyə ən çox xeyirdir? Təmiz zülal balansıdır. İnsana, orqanizmə zülal da lazımdır, karbohidrat da lazımdır, yağlar da lazımdır, minerallar da lazımdır. Bunların hamısı orqanizm tələb eləyir. Əgər noxud çox az istifadə olunur, məsələn, paxlalı lobyalar az istifadə olunur. İldə bir dəfə, iki dəfə hansısa salatı. Baxırıq piştaxtalarda lobyanın. Amma zöcə olan xəstələrdə çox böyük köməyi var. Nəyin? Lobyanın. Lobyanın. Çox böyük orada olan maddələr. Növləri də yəni fərqli-fərqlidirmi, yoxsa istənilən növü? Baxın, dizbakteriyozu olan xəstələrdə, dizbakteriyozu olan xəstələrin əksəriyyətində bağırsaq florası pozulur. Baxın, mən təbii vasitələrlə işlədiyim üçün bunlara çox böyük araşdırma, diqqət ayırıram. Məsələn, daimi gündəlik nəyinsə oxuyuram, hardansa nəyinsə baxıram ki, hansı xəstəlikdə, hansı qidalar, hansı bitkilər, hansı nələr. Məsələn, Rus ədəbiyyatına da baxıram, Hindistanın Tibet təbabətinə, Çin təbabətində olan bitkiləri, məsələn, öz təbabətimizdə, öz ölkəmizdə axtarıram. Məsələn, hər hansı bir bitki olsun, məsələn, Brahmi adlı bitki var. O bitki Hindistanda çox məşhurdur. İstər saçda, istər, məsələn, mədə bağırsaq sistemdə, qara ciyərin funksiyasında. Məsələn, Brahminin tərkibinlə tərpətöyünün tərkibi eynidir. Bu, Hindistanda olan bitki növüdür və mən illər öncə nəyə görə onu müdafiəmdə də, məsələn, mənim elmi işimdə də tərpətöyünün immun sizə qaraciyər müdafiə edici, ödqovucu immun sistemin bərpası üçün məsələn bunların hamısında bu işlərdə o qaraciyərin funksiyasına görə mən bunları araşdırmışam. Və o bitkilər bizim ölkəmizdə var ki, dünyanın heç yerində bizimki qədər təbii natural bitkilər yoxdur. Məsələn, tərpətöyünü Türkiyə özü plantasiya şəklində əkir. Onların salatlarında, onların bütün, məsələn, haydari deyilən qatıqla qarışdır. Çox var. Amma bizim ayaq altında olur, hər yerdə var. Heç kim onu yetərli istifadə eləmir. Amma Türkiyə gedəndə biz onu deyirik ki, onu gətir. Yer gəlmişkən salatlarda çox istifadə edirlər. Bəli, amma bizdə, yəni əlimizdə olan dərmanı içməyə daha çox
üstünlük veririk. Yani. Ama o təbii vasitələrlə mən qaraciyərimi müalicə eləyə bilərəmsə. Hı -hı. Niyə görə mən acı dərmanı içməliyəm? O da hətta bir mənim qaraciyərimi yükləməlidir. Hı -hı. Kimyəvi tərkibdə verməlidir. Kimyəvi tərkibi olduğu üçün. Onlar lazımdır, Hı -hı. yerində. Amma profilaktik olaraq sağlam qida yaşlı nəsil arasında ən çox təbii vasitələrə üstünlük verilməlidir. Hı -hı. Hər kəs həyətində, bacasında təbii vasitələrlə evladını, öz ailəsini təbii doğal tədavi deyək də, ondan özü öz ailəsini saxlaya bilər. Amma rayonlarda bunu eləmirlər. Heç bir rayonda həmişə deyirəm, indi də deyirəm ki, gedirsən normal, natural, təbii qida tapmırsan. Ona görə də xəstəliklərin hamısının yaranma səbəbi burdandır. Doktor, inanın, bəzən hətta rayonlarda olan insanlara bu sözü deyəndə deyirlər ki, bizim o qədər həyat yanı sahəmiz yoxdur və s. Çox balaca həyat yanı sahə olan, amma rayonlardan birində yaşayan bir insan tanıyırdım. Özü peşə olaraq agronomdur. Doktor, inanın, balaca bir həyəti ilə böyük bir biznes qurmuşdu adam. Yəni, o qədər hər şeyin, pomidorun, xiyarın, biberin, badımcanın, moruğun, çiyələyin, hamısının o qədər gözəl növlərini gətirib əkmişdi ki, həyətində həm çox məhsuldarı idi, həm özü sağlam qidalanırdı, həm də bunu hətta biznes olaraq istifadə edirdi. Çox sadəcə, gözəl, bunu bu, hər kəs lazımdır. Eləyə bilər. Yəni, bunu ham eləyə bilər. Bəli. Yəni, inanın, heç burada agronom olmağa da ehtiyacı yoxdur. Yox, hər kəs rayonda öz biznesindən əlavə öz ailəsini saxlamaq yəni. Üçün bunu yarada bilər. Bəli, çox da rahatdır. Çox yəni. Rahat da yarada bilərlər. Mən özümün elə tanış qohumlarım var ki, qohumlarımız var ki, həyət bacanı qoyub, özü gedib Rusiyaya, halbuki o vaxtları o həyət bacadan tonlarla alma gedirdi daimın həyətindən. Hı -hı. Gəlib həyətdən aparırdılar tonlarla alman. Hı -hı. İndi o həyət bacada heç nə yoxdur. Hı -hı. Yəni insanlar öz bizneslərindən başqa, həmçinin də öz sağlam qidalarını belə təmin eləmirlər. Yəni. Biz demirəm, biznesi öz yerində. O da elə ailənin büdcəsidir, ailənin təməlidir. Sağlam qidalanma. Məsələn, xəstələnib gəzincə, Hı -hı. normal o 5 manatı öz həyətində ək becər yiy, Hı -hı. sağlam ol. Sağlam qidanı mən niyə həmişə vurğulayıram? Baxın, biz niyə o yaşlı nəsil deyir ki, indikilərdən sağlamıq? Hı -hı. Hərdən onlar bu sözlərə mən çox rast gəlirəm. Dünən də bir məclisdə bu söhbət elə çıxır ki, yaşlılar bizdən sağlamdır. Hı -hı. Niyə sağlamdır? Çünki sağlam qidalanıblar. Məsələn, mən keçən verilişlərdə də deyirəm, vitamin D balansını yığmaq üçün balıq məhsulları yetərlidir. Qoyunun quyruğunu demişəm, yumurtanı deyirəm. Bəzi bitkilər var ki, onların tərkibində də D vitaminini almaq mümkündür. Hı -hı. Yəni, onlarda düzdür, çox az olur bitkilərdə D vitamini. Amma biz özümüz sağlam qidalı ən çox heyvanı məhsullarda Hı -hı. daha çox D vitaminini almaq mümkündür. Hı -hı. Balıq məhsulları olsun, istər 4-cü günlər balıq günüydü Sovetlər dönəmində. Hı -hı. Hər kəs o balıqdan istifadə eləyirdi. İndi məsələn, biri deyir ki, mədə bağırsağım tez-tez pozulur. Dizbakteriyozdan bayaq danışırdıq. Bəli. Dizbakterioz özü bağırsaq florasının normal bərpa etdikdən sonra illərlə, aylarla, məsələn, ishala meyilli xəstələr var. Bir gündə 3 dəfə gedir, 5 dəfə gedir. Elə olur, elə xəstə var, deyir, 8 dəfə gedirəm. Heç bir iynə dərman kömək eləmir. Hətta xroniki kolitlər var. Bəli. O kolitlərin özündə belə iğnə dərman müalicəsində qalır o insanlar. Bağırsaq kolitlərində. Amma onlar bir yerdən sonra iğnə dərmanla da onlar yaxşı olmurlar. Kömək eləmir. Yəni. Amma bağırsaq florasını bərpa eləmək üçün ən önəmli qidalardan biri də paxlalı qidalardır. Paxlalılar. Çünki paxlalı qidalar zülalla zəngindir. Hı -hı. Bağırsaq florasını bərpa eləmək üçün natural qidalar daha önəmlidir. Hı -hı. Prebiotiklər olsun, məsələn, uzun müddət məsələn, vitamin balansı zəif olan insanlar olsun. Dizbakteriyozun müalicəsi bizim klinikamızda çox effektiv. Ay ərzində o 8-10 dəfə gedən insan ay ərzində normal gündə bir dəfə gedə bilir. Dizbakteriyozun müalicəsini mən sırf təbii aparıram. Bunu bilən xəstələrimiz var ki, o xəstələr ki, bizdə məsələn, müalicə alan xəstələr olub ki, məsələn, hamiləlik keçirə bilmirdi. Çünki onun dizbakteriyozu var idi, zobu var idi, dərman müalicəsi ala bilmirdi. Hı -hı. Ona görə bağırsaqların fəaliyyəti ona önəmli idi. Yəni. Onun
şükür Allah sonra uşağı da olur. Məsələn, hamiləliyini də çox rahat keçirdi. Dizbakteriyozu olan xəstələrə mən buradan səslənirəm. İstənilən hər bir dizbakteriyozu olan xəstə klinikamızda çox rahatlıqla təbii vasitələrlə müalicə olunur. Heç bir iynə, dərman, tabletka, o güclü antibiyotiklər, o güclü, məsələn, sulfamin preparatlarından orada istifadə olunur. Tam təbii olar, çox gözəl effekt alırıq. Mənim özümün dəmləmələrim var, çaylarım. Və o dizbakteriyozu həm qida ilə, həm o bitkilərlə tamamilə bağırsaq florasını bərpa etməklə dizbakteriyozun müalicəsini tam effektiv aparırıq. Doktor, profilaktik olaraq, məsələn, sizin insanlar yanınıza gəlsələr, onlara da belə bir yanaşma edə bilirsinizmi? Təbii ki. İnanın ki, həzm sistemi ilə bağlı hamının müalicəyə ehtiyacı var, ən çox da bu koronavirustan sonra. Koronavirustan sonra çox xəstəliklər çıxıb və bir çox... Həzm sistemini də çox zədələdi, doktor. Bəli, çox zədələnmələr var. Bilirik ki, saç dökülməsi də çox ondan sonra dəhşət olub. Bu da immun sisteminin, bəli, immun sisteminin zəifləməsi, həddindən artıq içilən antibiyotiklər, hormonal dərmanlar, bunlar təbii ki, həzm sisteminə öz təsirini göstərir. Müəyyən müddətdən sonra həzm sistemində müəyyən fəsadlar yaranır ki, bu da normal müalicə alarsa. Bilirsiniz, baxın, əgər bir xəstə antibiyotikdən, dizbakteriyoz olursa, bəzən diş düzəldən zaman, bəzən uzun müddət viruslardan, ağır xəstəlikdən antibiyotiklə müalicə aldığı zaman bağırsaq florası pozulur. Və bu xəstələrdə bağırsaq florası pozulan xəstəyə qayıdıb təkrar dərmanları yüklüyürüksə, o bağırsaqlarda sağalma getmir. Mən bunu öz təcrübələrimdə deyirəm. Bəlkə həkimlərin xoşuna da gəlməyə bilər ki, Məhəmməd xanım niyə deyir ki, dizbakteriyoz dərmanlarla, bəli, dərmanlarla sağalmır. O xəstələr illərlə əziyyət çəkir. O xəstələr dərmanı içir, dayanır 5 gün, 3 gün, bir az keçir, yenə bağırsaqlarında həmin ishal, həmin adi soyuq su içən kimi ishal olur, yağlı qida yiyə bilmir ki, bu xəstələr qidadan da məhrum olur. Və yaxşı yemədikləri üçün, immun sistem get-gedə zəiflədiyi üçün, təbii ki, burada bağırsaq florası bərpa olmayacaq. Burada bizim öz yanaşmamız var və öz müalicə üsullarım var ki, mədə bağırsaq sistemi xəstəliklərdir, öd qaraciyyər sistemi xəstəliklərdir. Bunların müalicəsini sırf təbii vasitələrlə çox effektiv və deyərdim ki, gözəl müsbət nəticələr alırıq. Mədə bağırsaq sistemi xəstəliklərində qəbizlikdir, dizbakteriyozdur, məsələn, kolitlərdir, parazitar xəstəliklərdir, qaraciyyərin yüklənməsidir, xroniki gepatitlərdir. Mən gepatit BC-dən danışmıram, xroniki gepatitlərdən danışıram və xroniki xolitsistitdən danışıram ki, bunların müalicəsini tam effektiv aparmaq mümkün. Bugün əhalinin bayaq o helikobakterini dediyimiz kimi 90%-də xroniki xolitsistit var. Qadınlar arasında klimakterik devirdə öd kisəsindən əziyyət çəkən yüzlərlə biz xanımlar gəlib klinikamıza bizə müraciət edirlər. Yəni, bu həzm sistemi orqanlarından danışırıqsa, mən bunların hamısını xırda-xırda niyə incəliyirəm? Bunların təbii vasitələrinə çox gözəl, effektiv müalicəsi var və çox gözəl də effektiv təsiri var və nəticəsi də alırıq. Və yaşda xəstəlik gətirir deməyin. İstənilən yaşda insan müalicəsini almalıdır. Əgər sən narahatsansa, əgər sən özünü yaxşı hiss eləmirsənsə, bura yaşın nə aidiyyatı var? Çünki bizdə ən çox müalicəyə apardıqlar uşaqlardır nisbətən gənc nəsil, amma orta yaşdan sonra artıq insanlar həm hərəkətsizləşməyə başlayır, həm də tamamilə həkimi unudurlar. Yəni, sanki həkimi getmək lazım deyilmiş kimi. Məsələn, xəstələr gəlir, istər saç dökülməsindən. Məsələn, kiçik yaşlı uşaqlar deyirsiniz. Uşaqların əksəriyyətində nə ilə müraciət edirlər? Ürək bulanması var, baş ağrısı var. Bax, indi məktəb başlayır. Zihni zəifliyi olan uşaqlar var. Çox cılız, həddindən artıq yeməyi, iştahı olmayan, məsələn, vitamin balansı zəif olan, bəzi uşaqlar var ki, yuxudan sancı ilə durur, bəzi uşaqlar var ki, ürək bulanma ilə durur, baş ağrı ilə. Bu uşaqları məktəbə hazırlamaq üçün ilk növbədə onların düzgün qida rejimi. Və parazitləri bugün, dünən bir çox xəstələrdə, bugün bu tükbaş qurt deyə çox... Biz quyruqlar. Yox, biz quyruq enterobiyozdur. Tükbaşlar trixosefaliozlardır. Bunlar fərqli qurtlardır. Tükbaşla çeyir... Biz quyruqlar fərqlidir. Ən təhlükəlisi tükbaşdır. Enterobiyozlar daha rahat müalicə oluna bilir. 5 ildən artıq yaşaya bilir orqanizmdə. Kiçik yaşlı uşaqların əksəriyyətində var.
tükbaşla biz quyruğu qarışdırmayaq. Onlar fərqli qurtlardır və tükbaş qurt daha qan sorucudur, deyərdim. Çox vaxt ona qan sorucu da deyirlər. Çünki qanla qidalanır. Kiçik yaşlı uşaqlarda anemiya olan mikro qanaxmalar belə verə bilir. Yəni anemiyası olan uşaqların əksər zehnə təsir eləyir. Məsələn, su durqalara gətirib çıxarır. Həddindən artıq iştahsızlıq yaradır. Həddindən artıq uşaqlarda aqressiya yaradır. Məsələn, uşaqlar var ki, dəfələrlə biz rast gəlmişik ki, parazitlərin qurdun müalicəsindən sonra hətta kəkilləməsində belə müşahidə olunur, fərq olunur. Və bunlar elm sübut eləyib. Ona görə parazitlərin müalicəsi mədə bağırsaq sinir sistemi xəstəliklərində birbaşa rolu var. Biz onu qeyd edək ki, mədə bağırsaq sistemi xəstəliklərini tək nəzərə almayaq. Uşaqlarda əqlin inkişafında da, zihni zəiflikdə də, həmçinin, məsələn, enurezlərin özündə də. Mənim xəstələrim var ki, məsələn, enurezi müalicə eləyəndən sonra, məsələn, dəfələrlə gəliblər ki, nə qədər müalicə eləmişik, effektom. Amma parazitin müalicəsindən yanaşı, enurez üçün bizim xüsusi aparatlarımız var. Enurezi olan uşaqlar, gecə sidik qaçırması olan uşaqlarda, hətta nəcis qaçırması olan uşaqlar var. Müraciət eləyir valideynlər ki, görürsünüz ki, elə uşaqlar var ki, nəcisini saxlaya bilmir. Valideyn həmişə şikayət edir ki, özünü çatdıra bilmir, özü bilmir, özü hiss eləmədən, hətta sidik qaçırması ilə yanaşıb, bu, inandırım sizi, dəfələrlə olub, biz qurdun müalicəsini eləyəndən sonra tamamilə onlar aradan qalxıb. Bizə qurdun müalicəsi tabletlərdən, bəzi müalicələrdən fərqli olaraq hər tərəfli aparılır. Hər gələn xəstənin biz çəkirik. Xəstələrin əksəriyyətində birinci aydan 3-5 kilo artan uşaqlarımız var, 2 kilo artan uşaqlarımız var. Çəki önəmli deyil. Sadəcə uşaqların sağlam qidaya olan meyli. Yemir, iştahsızdır, halsızdır. O qədər aqresiv uşaqlar var ki, valideyn bacara da bilmir. Belə uşaqların müalicəsində istənilən zaman paraziti nəzərə almaq lazımdır. Baxın, xəstələr adətən indi siz də, məsələn, biz quyruq dediyi elə, tanıdığı 3 qurt var. Həmişə deyirəm bunu. Gələndə ümumi analizlərdə lamblə, askarida, enterobioz. Bu 3 qurtdan başqa heç bir qurdun müayinəsi aparılmır. Tükbaş qurt niyə dedim? Bugün o da çox yaygındır. Çünki uşaqların əksəriyyətində o trixofasiliozlar, yəni həmişə, məsələn, tükbaş kimi tanıdığınız qurtlar, çox toksikar da çoxdur bugün. Məsələn, həyət bacada oynayır uşaqlar, it pişik gəzən yerlərdə təkrar, məsələn, apsirixozlar yoluxur belə uşaqlar. Angilistomalar torpaqdan belə ayaqdan keçə bilir. Yəni, ayağı yalın gəzirik yay aylarında. Məsələn, ayaqqabı ilə gəzmirlər, damaşniklə gəzirlər. Çəkələylərlə. Belə gəzirlər. Bunlarda təbii ki, qurdun yoluxması çox rahat olur. Və məsələn, gələn əhalinin arasında angilistoma ən çox Lənkəran, Cəllabat, Astara, bu bölgələrdən gələnlərdə mən onu daha çox müşahidə edirəm. Yəni, bunları mən niyə vurğulayıram? İnsanlar elə düşünməsin ki, qurtlar tək lambulaskaridadan ibarətdir. Yəni, uşaq bir şikayəti var, narahatdır, aparmışam, malicə almışam, xeyri olmayıb. Xeyri olmayıb deyil. Orada hansı qurt növünün dəqiq aşkarlanmadığı üçün, uşaq normal malicə almadığı üçün uşaqda həmin əlamətlər təkrar qalır. O uşaqlar ki, gedir aylarla, məsələn, malicə alır. Elə xəstə gəlir ki, mən 3 ildir lambulə malicə edirəm. Lambulə çox rahatlıqla malicə olunur. Hətta bizim, məsələn, o günü Qazaxıstandan gələn xəstəmiz bizə yazıb ki, biz analizi verdik, bizdən malicə alıb getmişdi. Tək Qazaxıstan yoxdur, Özbəkistandan bir çox ölkələrdən, bölgələrdən gəlirlər. Hətta qurdun malicəsi üçün bizə təşəkkür yazıb. Yəni, lambulə bizə çox rahat malicə olunur. Analizi verib, baxır ki, tam malicə olunub, sıfırlanır. Lambulənin istərək, hər hansı bir qurdunu, bu qurd növünü görürük. Bax, bunların hamısı insan orqanizmində olduğu zaman, baxın, nə qədər allergik həssaslığı artır. Uşaqda aşırı əsəblilik də verir, qaşınma da verir, huşun diqqətsizlik,
dərsi qavrama qabiliyyətinin zayıf olma. Bütün qurtların bir şeyi var ki, valideyn evden çekip gönderim. Dünən də, məsələn, necə bir şey gönderip valideyn ki, inanırsınız, o kadar qurt var nəcisdə ki, o kadar qurt var. Belə adam dəhşətə gəlir ki, bu uşaq bunu nə qədər gəzdirir. Məsələn, bu valideyn indiyə kimi hara baxıb ki, bu uşaq bu qədər qurtla gəzir. Və bəzən deyir ki, hamıda var demeyin. Bilin ki, o uşağın orqanizmində o qurtlar nə qədər sizin orqanizmanıza zərər verir. Və o siniri, yaddaşı, mədə bağırsağı pozmaqla yanaşı dərilərində avazımış ləkələr olur. Sonra məsələn, dəri püküşlərində qırmızı ləkələr yaranır, qaşınmalar olur. Uzun müddət müalicə alırlar, effekt ala bilmirlər. Çünki paralel müalicə getmir. Burada əgər qurdun müalicəsindən yanaşı apardığımız müalicə, biz bu xəstələrdə çox gözəl effekt ala bilirik. Həm dəridə, həm qurdun müalicəsində yanaşı gedişli apardığımız üçün mən mütləq qaraciyəri nəzərə alıram. Və qaraciyərin təmizlənməsi üçün bizim indi antitoksin life kapsulumuz var ki, bu kapsula bugün çox rahatlıqla, xəstələrimiz rahatlıqla içə bilir. İndi siroplarımız da var, kapsulalarımız var, çaylarımız var. Bunlar daha rahat olsun deyə. Bəzən insanlar dəmləmə, içmələrə biraz çətinlik çəkirdi. Amma bunları mən öz patentləşdirdiyim üçün bu məhsullar bugün klinikamızda rahatlıqla xəstələrimizə biz bunu veririk. Və qaraciyərin təmizlənməsi ilə yanaşı gedişli olanda o allergik həssaslıq daha rahat müalicə olunur. Dəri daha tez rahat müalicə olunur. İstənilən hətta dırnaqlarda ağarma olur, dırnaqlarda qırılma. Burada da gene qaraciyərin rolu var. Qaraciyərdə o depo yoxdur ki, o vitamin çatışmamazlığı yaranır ki, o dırnaqlarda o problem var. Bizim xəstələrimizin əksəriyyəti bilir ki, bizim qara losyonumuz var. Dırnaqlarında göbələk, dırnaqlarında ekzema, əllərində qaşınma, səpkol. Bu xəstələrdə, məsələn, bayaq oğlan gəlib, onun dırnaqları demək olar ki, yoxdur. İndi mayadan 2-3 aydır müalicə alır, mayadan başlayıb sağlam gəlməyə. O da uzun müddət müalicə tələb edir. Amma bizim müalicələr təbii olaraq çox effektiv nəticə verir. İstər saçın müalicəsində mütləq qaraciyəri biz nəzərə alırıq, mədə bağırsağı nəzərə alırıq. Tək saçın müalicəsi deyərək, heç bir müalicə saçı müalicə eləmir. Heç bir lasyon, heç bir deyərdim o serumlar, şampunlar, yuyucu vasitələr, bunlar əgər daxildə bu problem varsa, bura nə qədər istəyirsən çək, bizim balzamlarımız çox effektlidir deyirik. Bizim balzamlarımız da var. Amma onunla yanaşı mütləq daxili müalicə edirik. Onlar sağlam saçlar üçündür. Onlar profilaktik vasitələrdir. Onlar sırf müalicə üçün deyil, sırf müalicə daxildəndir. Saçın sırf müalicəsi, əgər o xəstədə mədə bağırsaq problemi varsa, orada mütləq vitamin balansı zəifdir, qaraciyərdə lazım olan vitamin deposu yoxdur. Bu üzdən saçın nə qədər müalicə eləsələrdə, nə qədər mezo elə, iynə vur, dərman ver, onun istənilən nəticəni almaq olmur. Mən, məsələn, bugün saçlarımı qorumaq üçün, sağlam saç üçün gidib o prosedurları eləməliyəm, eləyə bilərəm. Ki, o prosedurlar mənim saç diblərimi qidalandırsın, saxlasın. Əgər mənim daxili problemim varsa, onu müalicə eləmədən heç bir saçın müalicəsinin o aldığımız serumlar, o sizə deyim ki, bax, mezalar, ən yuyucu vasitələr, şampun saç müalicə eləmir. Yağlılıq olur, kəpək olur, qızartı olur, qaşınma olur. Burada da qaraciyəri mütləq gücləndirmək lazımdır. Adicə vitiliqanı götürək. Mən bütün qısa-qısa qaraciyərə aid olan bütün xəstəlikləri niyə vurğulayıram? Bugün temamız qaraciyərdir, amma qaraciyərin baxın nə qədər bütün xəstəliklərdə 500-dən artıq funksiyası niyə deyilir? Bunun üçün deyilir ki, saçda da rolu var, ginekologiyada da rolu var, mədə bağırsaqda da. Kişilərdə ən çox cinsi zəiflikdə, prostatın problemində birinci növbədə qaraciyərin rolu var. Qaraciyərin rolu, mən məsələn prostat deyəndə, indi məsələn düzdü mövzudan kənar olmasın, amma qaraciyərə bağlı olaraq danışıram ki, hətta məsələn sperması zəif olan, cinsi zəifliyi olan, prostatiti olan xəstələrin özündə birinci növbədə qaraciyər nəzərə alınmalıdır. Çünki qaraciyərdə adicə dediyimiz vitiliqa xəstəliyində dərimizin rəngini qaraciyər sintez eləyir. Melamin qaraciyərdə sintezi olunur.
Yani bütün hastalıkları nəzərə alanda mütləq insanlar qaraciyəri müdafiə eləməlidir və qaraciyəri nəzərə almalıdır. Doktor, qısa bir fasiləmiz olacaq. Fasiləmizin zamanıdır. Fasilənin ardından davam edəcəyik. İzləyicilərimiz de diqqətli olsun. Doktorumuz orqanizmdə, orqanlarda görünən problemlərdən danışdıqca faydalı olan qidalara da toxunur. İnsanlar necə qidalanmalıdır, nə yeməlidir, harada səhvlər eləyirik. Bax, bunlara da doktorumuz toxunur. Ekranda gördüyümüz nömrələr vasitəsilə əlaqə saxlaya bilərsiniz. Müzakirəmizdə davam edirik. Bilirsiniz ki, Məlahət xanım Azərbaycanda, eyni zamanda hətta dünyaya da şəfalı bitkilərimizi, dərman bitkilərini Azərbaycanın tanıtmaqla məşğuldur və bu sahədə hazırladığı özünə məxsus tərkiblər nəinki ölkəmizdə, hətta dünya ölkələrində də öz sözünü deyir. Qardaş, Türkiyənin çox böyük marağı var, başqa ölkələrin, doktorları da Özbəkistanın, ümumiyyətlə, yaxın qonşu dövlətlərin demək olar ki, İrandan nə qədər xəstələr müraciət edir, hal-hazırda gələ bilmirlər. Doktor, əvvəllər insanlar bizdən daha çox İrana gedərdilər, amma axır vaxtlar görürəm ki, ətraf qonşularımızdan, qonşu ölkələrimizdən bizə daha çox gəlməyə başlayıblar. Hətta Türkiyənin özündən belə sırf dərman bitkiləri ilə müalicəyə görə. Oktyabrda İngiltərədəki xəstəmizin saçları çıxmağa başlayıb. Nə gözəl. İngiltərədən gələndə mən onu bu verilişə gətirəcəm. Oktyabrda o xəstəmizi altı ay tamam olur. Bəli, o ingilis də olsa tərcüməçi ilə biz onu gətirərik. Əlbəttə, şərait yaradacağıq. Mən bunu nəyə görə o qədər vurğulayıram? Çox həqiqətən də bizim başqa ölkələrə böyük marağımız olub. İndinin özündə də gedənlər çoxdur. Amma bizim ölkəmizin də nə isə olduğunu biz göstərməliyik. Bizim Azərbaycanın, mən Fitoterapevtlər İctimai Birliyinin sədri olaraq hər yerdə Azərbaycanın dərman bitkilərini təbliğ eləmək bizim nizamnaməmizdədir. Və biz öz dəyərlərimizi, öz təbiətimizi, öz floramızı, faunamızı dünyaya tanıtmalıyıq. Və biz bayaqları prostatdan danışdıq. Prostatda olan, bəzən görsən, xəstələrdə kalsinatlar olur. Qaraciyərin müalicəsində yanaşı prostat müalicə olunmalıdır. Və orada daha effektiv müalicə almaq mümkündür. Onun üçün mənim patentim var. Ki, onun üçün mənim xüsusi dərman preparatı deməzdim. Bitkilərdən hazırlanmış bizim qarışıqlıqlar var, tərkiblər var ki, prostatın müalicəsində, kalsinatlarda, prostat adenomalarında, prostat iltihabında çox effektiv təsir edir. Adi bir təbii vasitədə, buradan sizə deyim ki, prostatiti olan yaşlı nəsildə ən çox rast gəlinir. Düzdür, bugün çox xəstələr cavanlaşıb, cavanlarda da olur. Ən gözəl vasitə bağa yarpağı götürürsünüz, gülünbahar bitkisi götürürsünüz və içərisinə bir xörək qaşığı petruşka toxumu atırsınız. Cəfəri toxumu. Onu qaynadıb, gündə iki dəfə içsinlər. O dəmləmə prostatda olan kalsinatların ərinməsində, iltihabın götürməsində çox effektiv təsiri var. Bunun mən patentini də almışam. Orada başqa tərkiblər də var. O prostatda olan iltihabı, o şişkinliyi, o deyərdim ki, kalsinatları çox qəşək təmizləyir və götürür. Onun üçün bizim xüsusi yaxmalarımız var, müalicə metodlarımız var. Bizim androloq Akif doktor ona çox yaxşı müalicələr aparır. Bəzən o bitkilərdən də istifadə edir. Gələn verilişimizdə demişəm, Akif doktor da gələcək. Bu haqda daha geniş bizim müzakirəmiz olacaq. Gələn 6-cı gün eləyərik onu. Amma mən burada qaraciyərin funksiyalarını ona görə burada vurğuluyuram ki, elə ginekoloji xəstəliklərdə də məsələn qaraciyərin önəmi çox böyükdür. Mədə-bağırsaq sistemi xəstəliklərində qaraciyərin müalicəsi paralel getməyi önəmlidir. Bəzən uzun müddət dərman preparatları alan insanlar bilməlidir ki, qaraciyəri tez-tez təmizləməlidir. Daimi, məsələn, qan durulducu dərmanlar içirlər, ürəyi xəstə olan insanlar daimi, zobu olan insanlar daimi dərmanlar içirlər. Baxın, zobu olan insanlar əksəriyyətində toksiki zob var. Burada parazit olarsa, o toksiki zobun müalicəsi çox çətin olur. Parazitlərin də burada çox təmizlənməsinin mühüm rolu var. Qaraciyərin təmizlənməsi bütün xəstəliklərin müalicəsində çox önəmlidir. Və görürsünüz, bir çox xəstəliklərdə antibiotiklər içəndə, qurt dərmanı verəndə, ağır dərman preparatları yazanda həmişə qaraciyər qoruyucu həkimlər məcbur olur, yazır. Amma qaraciyəri müdafiə edici dərmanları istifadə etdikdə daha
effektiv başka müalicələri təsir eləyir. Ona görə də qaraciyərin funksiyası orqanizm üçün önəmlidir və qaraciyəri qorumaq üçün də insanlar düzgün qida rejimi, bax bu saat kəskin qrip virusu var. İnsanlar arasında yenə yayılıb, bəli, yenə də kəskin qrip var. Bu zaman ən çox təbii vasitələrdən, təbii ki bilirik limondu hamı daha çox istifadə edir. Bax bu it burnunun təzəsinin ən yaxşı vaxtıdır. Gilə meyvəsinin indi yığılan vaxtıdır. Bəli. Arada uşaqlarınıza onu şərbət kimi eləyin, onu tək vermək olmaz, onu düzgün hazırlamaq lazımdır. Bir də həddindən artıq düzgün istifadə eləməyən də biraz təzyiqin düşməsinə gətirib çıxara bilər. Yəni bu burada müəyyən qarışıqlardan balla da qarışdıra bilərlər. Onu düzgün və həddindən artıq çox deyildi, bunu eşitdim, gedin bunu günlərlə ayla. Hər nə eləsəniz 15 gündən, 21 gündən artıq eləməmək lazımdır. Sağlam insanlar 15 gün, 14 gün müddətində istifadə eləməlidir. Xəstəliyi olan, yəni həqiqətən də it burnuya ehtiyacı var, ala qanqala ehtiyacı var, bayaq saydığımız kimi petruşkuya ehtiyacı var, da cəfəriyə ehtiyacı var. Məsələn, bu bitkiləri istifadə eləyən zaman sağlam insanlar üçün 14 gün, 15 gün bəs eləyir. Amma xəstə olan insanlar bunu mütləq 21 gün düzgün doza ilə istifadə eləməlidirlər. Doktor, bugün məsələn insanlar açsa sosial şəbəkələrdə də, yəni hər axtarışa versəz, çoxlu sayda qaraciyər detoksları var və çox da dəbə düşüb bunlar. Cürbəcür tərkiblər, ay nə bilim xiyarı cəfəriyə qatdım, ay nə bilim tərkibinə limon vurdum, ya da limonla bal içdim, ay nə bilim limonu filan şeyə qatdım, o qədərdir ki, çox yəni bunlar. Çox gözəl vurğulayırsınız. Mən istəməzdim indi heç kimin işinə mənfi bir söz demək. Mənfi deməzdim, amma doktor, insanlar bunu, doğru, bunu adi insanlar düzgün deyir. Bilər. Yəni bunu peşəsi olan insanlar demir. Bəli, yəni peşəsi, bunu adi insanlar olsa özlərinə çevrə yığmaq üçün, TikTokda say artırmaq üçün, kim hardan nə işidir, üstünə də birini qoyur, orada yazır, orada deyir. Onu yəni düşüncəsi olan, onu düzgün fikirləşən, öz sağlamlığını qoruyan insan onu eləməz. Bunu bir şey yadınızdan çıxartmayın ki, orada yazılanlar, deyilənlərin elmi əsası yoxdursa, onu həkim sizə tövsiyə eləmirsə, sən orqanizmində gedən prosesi bilmirsənsə, öz xəstəliyin haqqında məlumatın yoxdursa, bunu eləməyin düzgün deyil. Baxın, elə detoksları mən də görürəm. Deyirlər ki, bunu düzəlt 21 gün iç, bunu düzəlt 10 gün iç. Buna, baxın, bitkilərin tərkibində aşı maddələr var. Elə maddələr var ki, siz onu xeyir əvəzinə zəhərləyici belə təsir ola bilər. Aşı maddə nədir? 24 saatdan artıq qalan bitkini içmək olmaz. Əgər bu konservirovun, yəni zavodda, yəni fabrikdə hazırlanmayan bir evdə qustar şəkildə özün hazırladığın, onun dozası, onun istifadəsi düzgün olmayan halda, mən də çox görürəm, çıxırlar, filan şey filan şeyə qarışdır, iç filan şey belə xeyirlidir, filan bitkidən, bunları mən də görürəm. Amma bəzən elə gülməli bir şeyə rast gəlirəm ki, heç onun o xəstəliklə əlaqəsi belə yoxdur. Hamı indi reklam eləmək üçün, nə isə demək üçün, nəsə qazanmaq üçün bunu eləyir, deyir. Amma insanlar öz sağlamlığını fikirləşən adam hər nə gəldi onu eləməz. Xərçəngi filan şeyi qat filan şeyə müalicə elə, filan şeyi filan şeyə qatacaq. Xərçəngi sən nə müalicə eləyəcəksən? Hansı bitki ilə müalicə eləyəcəksən? Bunlar yanlış fikirlərdir. Hər bir şeyin elmi əsası var. Xalq təbabəti elmi təbabətlə həmişə paralel olub. Mən qəbul edirəm, müasir fitoterapiya var. Amma bunların düzgün açıqlaması var. Heç bir bitki boşuna deyil. Bunları, əgər bu dərman bitkisidirsə, bunun tərkibi var, farmakoloji təsiri var, insan orqanizminə təsir mexanizmi var, bunların kimyavi tərkibləri var. Elə bir maddəni hazırlaya bilərsən ki, o 3 gün qalandan sonra bitki özündən zəhər buraxır. Heç biri bizim xəstə deyə bilməz ki, biz bir bitkini verdik, dedik bunu 3 gün gedik. Hər gün təzə dəmlənməlidir. Bəli. Hər gün ərzində o dəmlənilib içilir və yerdə qalan nə qədər qalsa belə atılmalıdır. Doktor, gündəlik istifadə elədiyimiz çayın belə dəmlənməsi belə olmalıdır. Bunu həmişə həkimlər efirlərdən deyir ki, bəli, çayı dəmlədinizmi için gecədən səhərə qalan çayları içmək olmaz. Yəni çayda belə bunu deyirik. Toksik təsiri var. Yəni. Bəli, ona görə də bəli, bitkilərin tərkibinə görə
və dozalaması var ki, onu düzgün istifadə eləmək üçün o bitkiləri bir-birindən uzlaşma və tərkib hissələri var ki, onlar bir elə bitkilər var ki, bir-birindən istifadə olunmaz. Amma orada kimsə deyirsə ki, get bağa yarpağını götür, məsələn, gicitkanla qarışdır, sənə mədənə xeyir eləyəcək. O heç bir anlama sığmır. Ya ginekoloji xəstəliklərdə daha çox görmüşəm, o reseptləri oxumuşam ki, ginekoloji xəstələrdə bəzən menstrual ciklı pozulan xəstələrin reseptində orada gicitkanı görmüşəm. Bəzən gicitkanın tərkibində K vitamini çoxdur. Laxtalanmanı gücləndirir. Klimaks keçirən qadınlar, mədə qanaxması olan insanlar, bəzi insanlarda onun istifadə eləmək mümkün deyil, düzgün deyil. Aloe bitkisini hamımız sevirik, gözəl bitkidir. Amma elə xəstəliklər var ki, orada o qanaxmaya gətirib çıxara bilər. Yaranı daha aça bilər. Bu adi balın özü mədə yarası olan insanlarda qıcıq yaradır. Xora olan insanlarda bal, məsələn, ən sevdiyimiz tərkibi zəngin olan bir vasitədir. Yəni, müalicə üçün çox yetərli, çox şəfa mənbəyidir. Amma bəzən mədə xoralarında, mədə bağırsaq xəstəliklərində çox böyük qıcığa səbəb olur, hətta qanaxmalara belə səbəb ola bilir, yaranı belə aça bilir. Yəni, ona görə hər nə gördünüz, hər nə eşitdiniz, hər kimlə nə tövsiyə aldınız, həkim məsləhəti olmadan bu şeyləri eləmək olmaz. Birinci xəstəliyi, diagnozunu bilməlisən və düzgün lazım olanı istifadə elə. Petruşka deyirik cəfəridə, adi istifadə elədiyimiz bir qidadır. Amma onu çox həddindən artıq istifadə eləyəndə bəzi xəstələrdə həddindən artıq problemlər yarada bilər. Detoksların tərkibində var. Amma aşırı düzgün hazırlanmamış hər bir məhsul xəstələr dəfələrlə müraciət edib ki, mən getdim filan şeyləri elədim, ondan sonra belə bir narahatçılığım var. Belə o bitkiləri içəndən sonra məndə, məsələn, daha çox allergik həssaslığa açıb. Bitkilərin elə növləri var ki, bəli, allergik həssaslığı artıra bilər. Ona görə o panelləri həssaslığı olan insanlara biz ciddi yanaşırıq. Onların hamısı nəzərə alınmalıdır. Yəni, adicə, məsələn, keçən mətnlərdən birində qarşıma çıxdı. Məsələn, acı tərə bizdə çox məşhurdur. Düzdür, bəzən yeməklərin yanında yeyilir, amma onun da məsələn var idi ki, bir ay ərzində davamlı tükətilməsi qaraciyəri təmizləyirmiş. Amma biz efirlər vasitəsilə, məsələn, dəfələrlə pəlpət öyünün adını çəkirik ya da alaqanqalı deyir doktorumuz ki, bunlar ayaq altında tapdanan, uzun müddət istifadə olunmayan və insanların bundan xəbəri olmadığı bitkilərdir. Yəni, efirlər vasitəsilə doktorlar çıxıb düz formada, yəni bunları sizin diqqətinizə çatdırır. Artıq hardansa öz başına götürdüyünüz o qatqılardan istifadə edirsinizsə, bunun məsuliyyəti sizin öz boynunuzda qalır və sizin üzərinizdə qalır. Mən şəxsən o qədər insan tanıyıram ki, o qatqılar istifadə edib pis vəziyyətə düşən, məsələn, tutalım, mədə xəstəliyi varmış, bilmirmiş. Hətta inanın, doktor gedib ağır xəstəlikləri üzə çıxaran insanlar var. Orqanizm o qədər qarışıb ki, yəni gedib görüb ki, çox ağır bir xəstəlikdən əziyyət çəkirmiş, istifadə elədiyi o vasitələr ona olmazmış. Ona görə də belə öz başına davranmaqdansa, orqanizmimizi tanımadan, etmədən bu bildiyimiz, bilmədiyimiz, yəni bu qarşımları etməməyimiz daha doğrudur. Zaten bizim bugün doktorlarımız... Bəlkə üçün sənə lazım deyil, niyə görə sən o qarşımı içməlisən? Yəni, doktor, onsuz da bugün həkimlərimizin əksəriyyətinin bitkilərə, dərman bitkilərinə meyli var. Məsələn, mən uroloji sahədə çox həkimlərimizi tanıyıram ki, artıq bitki tərkiblər yazmağa başlayıblar, cürbəcür qida əlavələri var. Yəni, artıq görürsən ki, həkimlər də yəni, insanları kimyadan uzaq tutmağa çalışır. Onlar da görür ki, artıq o effekt deyil. Bütün dünya bunun üzərindədir. Bəli, tendensiya çox sürətlə dəyişilir. Bütün dünya bunun bugün deyil. Bugün bitkilərlə olan müalicələr, bəzən hətta dərmanları yazanda da həkimlər deyir ki, bitki tərkiblidir. Qorxma, təbii vasitələrdəndir. Yəni, bu müalicəni rahatlıqla eləyə bilərsən. Amma bugün yetərincə onu demək istəyirəm ki, Azərbaycanda mən öz patentlərimlə bir çox ixtiralarımın tam gerçəkləşmiş məhsullarımızı artıq istehsalı var. Azərbaycanda istehsal olunur, Azərbaycan məhsullarıdır və bunu mən çox əminliklə bütün dünyada getdiyim ölkələrdə təbliğ edirik və göstəririk. Nəyə görə, məsələn, bir çox ölkələrin bitki tərkibli dərmanları burada həkimlərimiz yazır. Amma özümüzün vasitələrimizi o qədər qəbul eləmirlər. Niyə? Tanımırlar. Daha çox hələ ki onu mənimsəməyiblər. O yüzdən. Mən nəyi qeyd eləmək istəyirəm?
Eğer bugün bizim organizmamız öz təbiyyətimizə kodlaşıbsa, adicə həmişə deyirəm, bir ölkəyə gedəndə deyirsən, havamı, suyumu dəyişdim, bugün biraz bir iki gün özümü adaptasiya ola bilmirəm. Bizim orqanizmamız elədir. Bugün bizim təbii vasitələrdən hazırlanmış öz dərman bitkilərimiz bizim üçün daha yetərlidir. Nəinki biz xarici ölkələrdən. Elə ölkələr var ki, orada günəş şüası görməyən bitkinin sənə nə xeyri olacaq? Çox məşhur olan burada bir çox firmalar var ki, indi arada o satışlar var. Xəstələr gəlir, deyir, getdim filan yerdən, filan şeyi aldım, heç xeyri də olmadı. Nə deyirəm, hansı filan şeyin firmanın gətir... Ola bilər, mən indi biznesdə hər hənin öz bazarı var. Amma siz bir şey anlayın ki, bugün Azərbaycanın dərman bitkiləri, Azərbaycanda olan bizim öz təbiətimizə uyğun aldığımız qidalar, təbiətimizdə olan meyvələr olsun, istər bitkilər olsun, daha önəmlidir. Doktor, biz hətta pediatrlarla dəfələrlə danışanda çox belə bəzən pafoslu danışırlar ki, niyə məsələn bananı daha çox uşaqlara verirsiniz? O bizim arealın meyvəsi deyil. Bizim orqanizmamız üçün deyil. Mən onu dəfələrlə demişəm ki, banandı, kividir, ola bilər elə belə məşğul edildi. Eksotik meyvələrdir. Yemək olar, onu hər kəs yiyə bilər. Amma onu uşağa vitamin olaraq deyərək gündəlik əzib vermək yemək bu nə dərəcədə doğrudur? Əksəriyyətində sonradan o allergiyaların artmasının səbəblərindən biri də həmin o qidalardır ki, bizim orqanizmamıza uyğun olmayan, onun sənə yediyin o bananın, o kivinin, deyilər məsələn, kivi seylə zəngindir. Çox gözəl. Bunu sən böyüklər yiyə bilərsən, amma uşaqları onun məcburiyyətlə yedizdirməyi mən də tərəfdarı deyiləm. Pediatrlar bugün ana südünə daha çox. Üstünlük verir. Bəli, ana südünün əvəzini heç nə eləməz. Amma o verdiyimiz o qidalar, uşaqlar hər şey yeməlidir. Amma onu ona vitamin olaraq, gündəlik qida kimi verməyi qəbul eləmirik. Yəni, inkişaf yolunda, yəni sizin bir dəstəkçiniz olaraq. İnkişaf üçün onun heç bir orqanizmi onu qəbul eləmir. Bugün bizim özümüzün tanıdığımız o ağaçda olan o qurtlu alma, o meyvə, o şaftalı, o üzüm, Qat-qat ondan yaxşıdır. Onu ver, olar uşaqdır. Bir dəfə, iki dəfə, üç gündən bir, iki gündən verə bilərsən. Amma rutinə çevirmə. Amma onu onun rasionuna çevirmə. Rasion kimi onu qarşısında məqsəd qoyma ki, bu bütün vitaminləri buradan alacaq. Elə bir şey yoxdur. Amma analar təəssüflər olsun ki, ən çox da gənc analar arasında buna çox rast gəlirəm. Banan verirsə, elə bir ki, uşağa hər şey verir. Yəni, hər şey qaydasındadır. Yox, o yanlış fikirdir. Bir də uşaqlarda indi pediatrlar dediniz, mən çox rast gəlirəm ki, uşaqlara çox qidaları qadağan eləyirlər. Elə mənim özümün qardaşımın nəvələrində də bunu eşidirəm. Uşaqlarda ki, uşağa bu çörək olmaz, uşağa şirniyyat olmaz, uşağa bu olmaz, uşağa o olmaz. Uşaq inkişaf devridir. Bir yaşında, iki yaşında uşağa ən yaxşı, düzgün vitaminli qidalar verilməlidir. Bu, təzə bir dəb alıb uşaqlarda, baxıram, uşaq gün ərzində bu uşaq nə yiyir? O kaşa, o süt, bu şeylərlə uşaq böyüməz, uşağın zehni inkişaf eləməz, uşağın sağlamlığı yerində. Uşaq bir yaşdan sonra bütün qidalardan, təbii vasitələrdən, təbii meyvə tərəvəzdən istifadə eləməlidir. Doktor, mən sizin məhsullarımız barəsində bir qədər danışaq. Bu arada çox sayda insanlar soruşurlar ki, haradan əldə eləyə bilərik. Ekrandakı nömrələr, bax, sizin üçün ən gözəl vasitədir. Həmin nömrələri götürün. Bax, bu sadaladığımız bütün məhsulları əldə etmək üçün o nömrələrlə əlaqə saxlayıb əldə eləyə bilərsiniz. Doktor, buyurun. Bəli, biz bugün bizim bütün məhsullar hamısı tam patentləşmişdir. Və bu patentlər əsasında da bizim... Orada, məsələn, sertifikatları var, Səhiyyə Nazirliyindən, analitik mərkəzdən keçib bütün bunların hamısı tam təsdiq olunmuş preparatlardır ki, bunlar qurt qovucu, bizim hal-hazırda parazitalgimiz var. Parazitalgin çox effektiv təsirə malikdir. Bütün qurt növlərində istənilən qurdun təmizlənməsində tam effektiv təsiri var. Ondan yanaşı, buradan əlavə, Star bizim ən çox istifadə elədiyimiz parazitalginin siropudur. Parazitalginin siropu da
çox effektiv təsirə malikdir. Həm uşaqlar sirop kimi onu rahatlıqla içə bilərlər. Çaylarımız var, qurd əleyhinə olan çaylarımız var ki, bu çaylar da təbii ki, paralel verilir həmin siroplarla, həmin kapsulalarla. Bu kapsulalar çox rahatlıqla uşaqların içilməsində, böyüklər üçün də kapsula və şərbətimiz var ki, bu şərbəti də istənilən vaxtı uşaqlar rahatçılıqla içə bilir. Çünki kapsula olaraq biz bunları göstəririk. Star bizim ən çox istifadə etdiyimiz məhsullar, məsələn, uşaqlar arasında parazitalgindir, antihelmetdir, bunların həmi kapsulu, həmi şərbəti çox rahatlıqla uşaqlar arasında içilir. Bundan başqa bizim orada ən çox, məsələn, qaraciyər müdafiə edici antitoksin life-ımız var. Antitoksin life çox effektiv təsirə malikdir ki, antitoksinin də özü həm qaraciyər təmizləyicidir, həm qaraciyərin müdafiə edicidir. Onun da həm kapsulu var, həm çayları var və bunları istənilən hər bir kəs rahatlıqla içə bilər. Qastraminimiz var, qastramin də paket halındadır və həm də siropu var. Mədə bağırsaq xoralarında, yaralarında, qastritlərdə, 12 barmaq bağırsaq xorasında qastraminin həm siropu var, həm deyək ki, çayları var ki, bunu hər kəs rahatlıqla istifadə eləyə bilər ki, qəbizliyi olan insanlar bizim yəni qastraminin həm siropundan, həm də bizim komfort çaylarımızdan daha geniş və rahat istifadə eləyə bilərlər. Burada gördüyünüz həmin məhsullar bugün klinikamızda hər kəs əldə eləyə bilər. Burada antitoksindən başqa bizim orada stres əleyhinə sinir sistemi gərgin olan insanlarda relaksımız var ki, relaks özü də həmi yuxunu tənzimləyir, həmi insanlarda stresi götürür. Onun tərkibi sedativ və neuroleptik olduğu üçün bütün sinir sistemi xəstəliklərində geniş istifadə oluna bilər. Doktor, yeri gəlmişkən mən nömrələri bir daha xatırlatmaq istəyirəm. Bütün bu danışdıqlarımızla bağlı həm ətraflı məlumat əldə etmək istəyən insanlar, həm səhəti ilə bağlı müraciət etmək istəyən insanlar, ola bilər övladlarınızla bağlı, ola bilər yaxınlarınız və ya özünüzlə bağlı səhətinizdə hər hansı problemləriniz varsa və kimyəvi dərmanlarla yox, dərman bitkiləri ilə müalicə almaq istəyirsinizsə, Nərgiz Klinikası sizin üst tutmaq üçün ən gözəl məkanlarınızdan biridir. Və ekranda nömrələr var, müraciət etmək üçün çox sayılı nömrələr var. Orada görürsünüz, onları götürüb qeyd eləməyi unutmayın. Həm məhsulları əldə eləmək üçün, həm doktorlara müraciət eləmək üçün Məlahət xanım özü də hər zaman efirdə danışır. Orada onun böyük bir komandası var. Lazım olarsa kimyəvi dərmanlara da üst tutulur. Doktor onlardan da paralel olaraq istifadə eləyir və deyir ki, mən onları inkar eləmirəm. Amma əlbəttə, böyük bir üstünlüyüm dərman bitkiləri üzərindədir və sırf Azərbaycanın dərman bitkiləri ilə insanları müalicə etməkdir. Doktor, təşəkkür edirik sizə. Çox sağ olun gəldiyiniz üçün sizə can sağlığı arzulayırıq. Hər zaman işlərinizdə yüksələsiniz, yüksələsiniz və yenə yüksələsiniz. Çox sağ olun. Bizə isə ayrılan zaman yekunlaşır. Özünüzə yaxşı baxın.